Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bu gün müxalifət lideri Əli Kərimli ilə müsahibəni dinləyəcəksiniz. Rusiya Kəşfiyyat Xidməti rəhbərinin Azərbaycana səfərinin çox maraqlı detallarına toxunacağıq. Eləcə də Fransadakı məlum qətl olayı da söhbətimizin mərkəzində dayanacaq. Avropa və Amerikadan Azərbaycan rejiminin islah olunması üçün siyasi hüquqi təzyiqləri Türkiyə-Azərbaycan münasibətlərini şərh edəcəyik. Lütfən yayını bəyənin, paylaşın, kanalımıza abunə olun. Əli bəy, nə baş verir ki, hətta Rusiya Xarici Kəşfiyyat Xidməti də Azərbaycan hakimiyyətinə köməyə gəlir ki, sistemdən kənar, əslində buna avtobusa minməyən demək də olar, müxalifətlə mübarizədə Əliyev hakimiyyətinə kömək etsin. Bəs hökumətin yandaşları deyirdi, Azərbaycanda müxalifət yoxdur. İndi də müxalifətlə mübarizəni Rusiya ilə birlikdə aparmağa hazırlaşırlar. Salam Gəlmət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Rusiyanın Xarici Kəşfiyyat Xidmətinin rəhbəri Sergey Narışkinin Bakıya səfərindən sonra bu xidmətin açıqlaması Azərbaycanı rəsmən rüsva elədi. Yəni, biz əslində çoxdan bilirdik ki, Rusiya xüsusi xidmət orqanları Azərbaycan xüsusi xidmət orqanları ilə birlikdə işləyir. Daha doğrusu, Azərbaycanın xüsusi xidmət orqanları Rusiya xüsusi xidmət orqanlarının təsiri altındadır. Biz bunu bilirdik. Mən şəxsən xatırlayıram ki, vaxtı ilə Rusiya xüsusi xidmət orqanlarının rəhbərlərindən olan Patrushev 2005-ci il parlament seçkilərindən sonra mərkəzi televiziya kanallarının birində Rusiyanın açıq elan eləmişdi, biraz da lovğalanaraq ki, biz Azərbaycanda rəngli inqilabın qarşısını aldıq. Yəni, onlar birlikdə hərəkət edirlər və xüsusilə də bizə qarşı, demokratik qüvvələrə qarşı. Amma bu dəfə Narışkinin çox səmimi etirafı, açıqlaması Azərbaycan hakimiyyətinin bütün o sonuncu maskasını da yırtmış oldu. Və indi Azərbaycan cəmiyyəti də, dünya birliyi də bilir ki, Azərbaycanın idarə olunmasında, o cümlədən onun daxili siyasətinin idarə olunmasında, dizayn edilməsində birbaşa Rusiya, həm də Rusiyanın siyasi hakimiyyəti yox, kəşfiyyat qurumları iştirak edir. Rusiya kəşfiyyatının rəhbəri əvvəla çox belə əminliklə deyir ki, Bakıda özümü öz evimizdə olan kimi hiss edirəm. Sonra da Azərbaycanda sistemdən kənar müxalifətlə mübarizəni Azərbaycan hökuməti ilə müzakirə edir. Sənə nə qalıb Azərbaycandakı sistemdən kənar müxalifətdən? Kim olursan sən Azərbaycanın daxili işlərinə qarışırsan? Görürsünüzmü? Hər şey bu qədər açıqdır. Normalda Azərbaycan hakimiyyətində o özünə hörmət hissi qalmış olsaydı, buna görə Rusiyaya demarş etməliydilər. Bəli, Azərbaycan tərəfi özü rəsmən açıqlama yaymayıb. Yəqin ki, onlar başa düşüblər ki, bunu elan eləmək ayıbdır ki, 33 il müstəqil yaşayan bir dövlətin daxili siyasətinin dizayn edilməsində Rusiya kəşfiyyatı iştirak edir. Ona görə də onlar bu barədə bir şey deməyiblər, yazmayıblar. Amma əgər Narışkinin idarəsi rəsmi saytında belə bir açıqlama verdisə, onlar buna etiraz eləməliyiblər. Ümumiyyətlə, bilirsiniz, bu informasiya reaksiya məsələnin ikinci tərəfidir. Əsas oldu ki, bu informasiya nəyə görə meydan açıb? Deməli, həqiqətən də oturub bizə qarşı bircə plan qururlar. Çox açıq şəkildə bunu ifadə edirlər. Baxın, Azərbaycanda və Rusiyada sistemdən kənar müxalifəti terror qruplaşmaları ilə bir sıraya qoyublar. Bizi belə o cümlənin içində həmcins üzvlər kimi yazırlar. Sistemdən kənar müxalifət və terrorçulara qarşı, radikallara qarşı birlikdə mübarizə aparacaqlarmışdırlar. Həm də bunun hamısı güya qərbin manipulyasiyalarıymış. Nə deməyə? Azərbaycanda, Rusiyada elə bir qüvvələr ola bilməzmi ki, səmimi şəkildə öz xalqlarının azadlığı üçün çalışsınlar, demokratiya istəsinlər, görün, bunlar xalqları necə şantaj edirlər. Əgər sən demokratiya tərəfdarısansa, əgər sən insan haqları tələb edirsənsə, insan kimi yaşamaq tələb edirsənsə, deməli, sən qərbin əlində manipulyasiya vasitəsisən. Görürsünüzmü, necə şantaj edirlər bütün ölkədə xalqları. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, əslində Narışkin bu açıqlaması ilə, mən indi onun motivi haqqında da deyəcəm, onun motivi nə olub bu açıqlamanı verməkdən, bizim hamımızı məlumatlandırmış oldu. İndi artıq Azərbaycan xalqı da bilməlidir ki,
bu cür ağır vəziyyətdə, qeyri-bərabər mübarizədə yenə də o azadlıq bayrağını əlində qoruyub saxlaya bilmiş, ölkənin milli demokratik qüvvələri, ölkəni Avroatlantik məkana inteqrasiyasına çalışan qüvvələr, haqsızlığın, zülmün qarşısında duruş gətirən qüvvələr, bütün repressiyalara baxmayaraq hələ də mövcudiyyətini qoruyub saxlayan və Azərbaycan hakimiyyətini qorxuda saxlayan qüvvələr həm də Rusiyanın hədəfindədir. Baxın, mən bilirəm ki, məsələn, bu məsələdə Rusiya xüsusi xidmət orqanları, Rusiya kəşfiyyatı səmimidir. Onlar Azərbaycan hakimiyyətinə bizə qarşı mübarizədə təkcə ona görə kömək etmirlər ki, Azərbaycan hakimiyyətini, Əliyev hakimiyyətini iqtidarda saxlasınlar, bu onlara sərf edir. Amma həm də xalq cəbhəsi ilə keçmişdən qalma bir hesabları var. Azərbaycan xalq cəbhəsinin SSR-dən müstəqillik uğrunda hərəkata öncüllük eləməsini unutmayıblar. Azərbaycan xalq cəbhəsi partiyasının həmin o milli azadlıq hərəkatını aparmış yüz minlərin varisi olduğunu, həmin ideoloji dünya görüşünü bu gündə daşıdığını unutmayıblar. Bilirlər ki, bu təşkilat kökləri xalqa dayanmış bir təşkilatdır. Necə ki, zamanında o zaman Sovetlər İttifaqının müdafiə naziri Yazov elan eləmişdi ki, Bakıya ordunu ona görə salıblar ki, xalq cəbhəsinin strukturlarını dağıtsınlar. O vaxtdan bu vaxta qədər tam 34 ildir xalq cəbhəsinin strukturlarını dağıtmağa çalışırlar. Əvvəl Sovetlər İmperiyası, sonra ailə hakimiyyəti yenə də dağıda bilmirlər. İndi birlikdə planlar qururlar ki, necə bu sistemdən kənar müxalifətlə mübarizə aparacaqlar. Əslində bilirsiniz, bunu da mən açıq danışmalıyam ki, Azərbaycan hakimiyyətinin xüsusi bir köməyə ehtiyacı yoxdur. Azərbaycan hakimiyyəti müxalifətlə mübarizə aparmaqda nəyi bacarmış? Hüquq mühafizə orqanlarını cəbir vasitəsinə, təzyiq, repressiya vasitəsinə, alətinə çevirməyi Azərbaycan hakimiyyəti yaxşı bacarır. İnsanları şərləməyi, ciblərinə narkotika qoymağı, qondarma ittihamlarla həbs etməyi Azərbaycan hakimiyyəti Rusiyasız da yaxşı bacarır. Azərbaycan hakimiyyəti özünün yerli istehsalı olan nə qədər üzə duranları var. Yerli istehsalı olan nə qədər saxta cinayət işi düzüb qoşanları var. Saxta cinayət işlərini müdafiə edən müstəntiqlər nə qədər desən. Saxta cinayət işləri ilə bağlı dövlət ittihamını irəli sürən prokurorlar nə qədər desən. Saxta cinayət işləri ilə bağlı saxta hökmlər çıxaran hakimlər nə qədər desən. Azərbaycanın dövlət orqanları özü artıq bir konveyer üsulu ilə onsuz da real müxalifətə qarşı mübarizə vasitəsinə çevrilib. Ona görə də burada sual yaranır ki, Rusiya xüsusi xidmət orqanları Azərbaycan hakimiyyətinə nədə kömək eləyə bilər? O cümlədən fiziki olaraq da Azərbaycan hakimiyyəti çox böyük pullar xərcləyir və Azərbaycanda müxalifətə qarşı hazırlanan o birliklər, məsələn, daxili qoşunlar, çeviş, polis alayı, o qüvvələr ordu birliklərindən daha yaxşı baxılır və onlar kifayət qədər fiziki cəhətdən hazırlıqlıdırlar ki, istənilən müxalifətin dinc mitinglərini, onsuz Azərbaycanda müxalifət istisnası olaraq dincdir. Həmin bu dinc, sivil mitingləri dağıtmağa Azərbaycan hakimiyyətinin fiziki gücü də çatır. O zaman bəs necə kömək edəcəklər Azərbaycan hakimiyyətinə? Burada bir neçə məsələ var, bir neçə variantlar var ki, Azərbaycan hakimiyyəti ilə nə ilə kömək edə bilərlər? Biri bundan ibarətdir ki, hər halda Rusiya xüsusi xidmət orqanlarının şərləmə, senari qurma, saxta işlər düzüb qoşmaq təcrübəsi Azərbaycandan çoxdur. Məsələn, indi mənə qarşı bir xüsusi istihdam qaydasında cinayət işi var, olduqca primitiv. Yerli, beynəlxalq, kim eşidirsə gülür də buna. Nə olub? Ölkədə deməli, müxalifət partiyasının sədri hakimiyyətlə əməkdaşlıq eləyən şəxsə deyib ki, hakimiyyətlə əməkdaşlıq edirsən və buna görə adamı məhkəməyə veriblər və buna görə adamı azadlıqdan məhrum etmək istəyirlər. Gülüncdür, eləmi? Amma məsələn, 5-6 il bundan qabaq, yadınızda var yəqin ki, Salih Rüstəmli və digər cəhətçilərlə bağlı bir cinayət işi var idi. Onu, məsələn, Rusiya və Azərbaycan xüsusi xidmət orqanları bir yerdə hazırlamışdılar. O iş, o da saxtaydı tamamilə. Salih Rüstəmli nə etmişdi? Siyasi məhbusların ailələsinə yüngülvari kömək etmişdi. Amma o iş necə düzü qoşmuşdular? Deməli, Salih Rüstəmlinin qardaşı oğlu, orada deməli, ailəsi bizneslə məşğuldur Moskvada, Bakıdan, məsələn, mənzil almaq istəyir. Ora pul köçürdü. O işi götürüblər, axı ortada pul faktı var, pulun Moskvadan Bakıya köçmə faktı var. Balaca bir faktı götürüblər, onu fırlatdılar ki, xalq cəbhəsinə yardım edilir, 100 minlərlə manat. Deməli, sonra biz nə qədər vaxt apardı
bu bizdən nə qədər vaxt apardı ki, onu biz ispatlayaq ki, adam həmin o ailəsini göndərdiyi pulla Bakının Yasamal rayonunda təzə tikilmiş binadan ev alıb. Ev də ortalıqda, pulun verildiyi ünvan da ortalıqda. Sonradan biz bunu ispatladıq. Amma ilk baxışda, hər halda Əli Kərimli filankəsin haqqında hakimiyyətlə əməkdaşlıq eləyib sözünə baxanda hansısa bir ssenariyə oxşuyurdu bu, eləmi? Deməli, Rusiya xüsusi xidmət orqanları Azərbaycan xüsusi xidmət orqanları ilə birlikdə Azərbaycan müxalifətçilərinə qarşı, vətəndaş cəmiyyəti nümayəndələrinə qarşı, necə deyərlər, o torba tikmə əməliyyatlarında iştirak edəcək. Onların bəlkə daha kreativlikləri var ki, çox primitiv olmasın bu ssenarilər. Bu ssenarilər primitiv olmasın, bir az inandırıcılığı olsun. Məsələn, variantın biri budur, əməkdaşlığın. İkinci, daha ciddi variant. Rusiya neçə müddətdir ki, Qərblə ciddi təbliğati konfrontasiyadadır. Və buna görə də hal-hazırda bütün resurslarını istifadə edir ki, internet üzərində özünün avtonom nəzarətini qursun. Deməli, indi Rusiya bundan ötürü, məsələn, bu müzakirə olunan dövlət büdcəsində 1 milyard dollara qədər məxsusi olaraq bu sahəyə pul ayırır ki, Rusiyanın internet şəbəkəsini dünya şəbəkəsindən hardasa ayırsın. Dünya şəbəkəsinin təsirini Rusiyada azaltsın. Konkret olaraq, məsələn, YouTube kanallarının, YouTube-un bütövlükdə sürətini aşağı salmaqdan ötürü yeni avadanlıqlardan istifadə edirlər. Mən istisna eləmirəm ki, yaxın vaxtlarda həmin avadanlıq və vasitələrdən Azərbaycana da verə bilərlər. O cümlədən, başqa sosial şəbəkələrin məhdudlaşdırılması ilə bağlı savaşın getdiyi 2 il yarımın ərzində Rusiya müəyyən bir təcrübə topluyor. Azərbaycan hakimiyyəti də böyük pullar xərcləyir, özünün troll ordusu var. Şikayətlər etməklə müxalif sosial şəbəkə resurslarının intensivliyini aşağı salır, onların görünmə imkanlarını aşağı salır. Bütün imkanlardan istifadə edirlər. Yəni, Azərbaycan hakimiyyəti də bu sahədə müəyyən bir dırnaqarası nailiyyət əldə edib. Amma yəqin ki, Rusiyanın bu dırnaqarası nailiyyətləri daha çoxdur. Və ona görə də mən güman edirəm ki, həmin o ortaq əməkdaşlıq sahələrindən biri virtual aləm olacaq, internet dünyası olacaq. Azərbaycanda da sosial şəbəkələrinin sürətinin aşağı salınması, sosial şəbəkələrdə müxalif mövqeyli səhifələrin, fəalların, profillərinin görünməz edilməsi, onlara qarşı kiber cinayətkarlıqdan istifadə edilməsi yəqin ki, həmin bu ortaq əməkdaşlığın daha bir sahəsi olacaq. Yeri gəlmişəm, mən hər zaman düşünürəm, bir dəfə də bu barədə danışmışam. Bilirsiniz ki, Azərbaycan hakimiyyətinin trollarının ən çox diqqət göstərdiyi mənə aid olan sosial şəbəkə resurslarıdır. Yəni, xüsusilə mənim Facebook səhifəm dırnaqarası böyük diqqət görür onlardan. Mən nə paylaşıramsa, minin üzərində troll hücum çəkir ora. Mənim Instagram səhifəmə də, o cümlədən YouTube-da çıxışlarım olanda orada da, TikTok-da da, X platformasında hər yerdə Azərbaycan hökumətinin trollarının məxsusu diqqətini görürəm. Amma axır vaxtlar mənim diqqətimi nə cəlb eləmişdi? Baxmayaraq ki, mən ümumiyyətlə hər zaman Azərbaycan dilində danışıram. Çıxışlarım Azərbaycanca olur, mənim auditoriyam da Azərbaycan dillidir, özüm də Azərbaycan dilliyəm. Amma mənim yazılarımın, çıxışlarımın altında çox böyük bir rus dilli troll ordusu fəaliyyət göstərir. Məsələn, mən əvvəl düşünürdüm ki, bu yəqin Azərbaycan hakimiyyətinin trolları Moskvaya, Kremlə hesabat üçün Rusya yazırlar ki, görürsünüz, bax burada biz bu xalq cəbhəsinin sədrini burada necə ateşə tutmuşuq, bir kəlmə danışanda 1000 nəfər trolla cavab veririk. Amma indi mən düşünürəm, bəlkə bu Rusiyanın Azərbaycan hakimiyyətinə qardaşlıq yardımıdır. Çünki axı Rusiyanın troll fabrikası bütün dünyada məşhurdur. Rusiya bu sahəyə çox böyük vəsaitlər ayırıb, hətta ayrı-ayrı xarici ölkələrdə seçkiyə belə müdaxilə edəcək qədər güclü, qüvvətli, təsirli troll fabrikaları, troll ordusu yaradıb Rusiya. Yəqin ki, bu troll fabrikası məsələsində də bunlar bir yerdə əməkdaşlıq edirlər. Və nəhayət, bilirsiniz ki, Rusiya hakimiyyətinin çoxdan təcrübəsi var ki, öz siyasi abonentlərini ümumiyyətlə məsələni bir dəfəlik həll edəsin, öldürsün. Bu sahədə çox böyük təcrübələri var. Bilirsiniz ki, çoxlu sayda adamları öldürüblər, çoxlu sayda ictimai fəallar, jurnalistlər öldürülüb, Avropada öldürülüb, Böyük Britaniyada öldürülüb, həmin Rusiya hakimiyyətinin alternativində olan, ona abonent olan, rəqib olan insanlar və o cümlədən müxalifət liderləri də öldürülüb, Boris Nemtsov öldürülüb, Aleksey Navalny öldürülüb və Avropada Rusiya xüsusi xidmətinin böyük cinayətkar şəbəkələrlə əlaqəsi var. Bu çox önəmlidir.
Mən ona görə də hər kəsi xəbərdar edirəm və bu mövzunu da ictimailəşdirirəm ki, mən istisna eləmirəm ki, Rusiya məsələn bu xidməti də göstərə bilər ki, Avropadakı, beynəlxalq aləmdəki cinayətkar şəbəkələrlə müəyyən əlaqələrin qurulması əlbəttə ki, Rusiyanın bu sahədə əli daha uzundur. Və o baxımdan həmin o cinayətkar şəbəkələrlə iş təcrübəsini də Azərbaycanla bölüşə bilər. Rusiyanın xüsusi xidmət orqanları. Ona görə də biz hər halda özümüz üçün mesajı almalıyıq. Xüsusilə Azərbaycan xalqı mesajı almalıdır. Narışkin açıq-aşkar deyir ki, biz sizin hökumətlə sizin müxalifətə qarşı birgə fəaliyyət göstərməyi müzakirə edirik və qərarlar qəbul edirik. İndi Azərbaycan xalqı da bunun fərqində olmalıdır ki, deməli, bu gün bu ağır, qeyri-bərabər şərtlər altında, haqqın yanında olan, hüquq və azadlıqlar uğrunda mübarizə aparan, hər cür resursdan məhrum olan müxalifətin üzərinə təkcə Azərbaycandakı tək adam hakimiyyəti özünün bütün inzibati zor aparatı ilə gəlmir, həm də böyük qardaşları Rusiyada özünün bütün kəşfiyyat orqanları ilə birlikdə bizim üzərimizə gəlir. Azərbaycan xalqının bilməli olduğu məsələnin biri budur. İkincisi, beynəlxalq aləm də bunu bilməlidir. Azərbaycan hakimiyyəti müəyyən manevr etməklə çalışır ki, dünyadan gizlətsin ki, o necə Rusiya rejimi ilə iç-içədir. Amma Narışkinin bu açıqlaması bütün bu pərdələri götürür, maskaları götürür və bu iki rejimin iç-içə olduğunu bütün dünyaya göstərmiş olur. Və yeri gəlmişkən, mən hesab edirəm ki, Rusiya kəşfiyyatının şefinin bu açıqlaması təsadüf də deyil. Yəni, bu iki şeydən ola bilər də, belə şey açıb danışmaq. Ya sadəlövlükdən, necə düşünmək olar ki, bu boyda ölkənin xarici kəşfiyyatına rəhbərlik eləyən adam sadəlövlük olsun? Deməli, bu variant yoxdur da. İkinci nədir? Məqsədli. Məqsəd nədir? Bütün dünyaya göstərirlər ki, biz Azərbaycan hakimiyyəti ilə baxın, bax, bir yerdəyik, birləşmiş qablar kimiyik, ətlə dırnaq kimiyik, bizim aramıza girməyin. Və Azərbaycan hakimiyyətinin məhz onlarla bir yerdə olduğunu həm Azərbaycan xalqına, həm dünyaya nümayiş etdirirlər. Ona görə də biz buradan özümüz üçün gərəkən nəticələri çıxarmalıyıq. Bəli, o zaman da asan olmayıb Sovetlər İttifaqının əlindən Azərbaycanı qoparmaq və Azərbaycanda demokratiyanın qısa müddətə də olsa bərqərar olmasına nail olmaq o zaman da asan deyildir. İndi də asan deyil, amma inanın ki, mümkündür. Çünki əslində bu son açıqlamalar həm də onun təsdiqidir ki, istər Azərbaycandakı rejim, istər Rusiyadakı rejim özləri agoniyadadırlar. Onlar narahatdırlar, onlar sonun başlandığını görürlər. Onlar ona görə də məhz bir-birlərinə bir təhər söykənərək, bir-birlərinə dəstək verərək daha bir müddət ayaqda qalmağa çalışırlar. Amma heç bir faydası yoxdur, çünki artıq onlar mənən köhnəliblər. Artıq gələcək dünyada avtoritar rejimlərin, diktaturaların, tək adam hakimiyyətlərinin yeri olmayacaq. Əli bəy, bu günlərdə Əliyev hakimiyyətinin sərt tənqidçilərindən biri olan Vidadi İskəndərli Fransada çoxsaylı bıçaq zərbələri ilə xüsusi qəddarlıqla öldürüldü. Ağlı başında olan hər bir şəxs başa düşür ki, Azərbaycan hakimiyyətindən başqa Vidadi bəyin öldürülməsində kimsə maraqlı ola bilməzdi. Həm də məlumdur ki, təsadüflər təkrar olunmur. Vidadi bəy ölümündən öncə həm hücuma məruz qalmışdı, həm də onu zəhərləmişdilər. Yəni, onun öldürülməsi üçüncü cəhddən sonra mümkün olub. Azərbaycan hakimiyyətinin Avropadakı sərt tənqidçilərinə qarşı əvvəllər də çoxsaylı hücum və sui-qəstlər olub. Məhəmməd Mirzəli dəfələrlə bıçaqlanıb, Orxan Ağayev, Qabil Məmmədov döyülüb, hücuma məruz qalıb. Vidadi İskəndərlinin öldürülməsi yeni bir mərhələdirmi? Sizcə bu qətl Azərbaycana və Azərbaycan hakimiyyətinə nələr vəd edir, Əli bəy? Qənimət bəy, əvvəla Vidadi İskəndərlinin öldürülməsi həqiqətən də ağır bir cinayətdir. Allah rəhmətləsin. Əlbəttə ki, onun ritorikası ilə bağlı, demək, bizim fərqli fikirdə olduğumuz hər kəsə məlumdur. Vidadi bəy özü sağlığında geniş bu barədə çıxışlar eləyib ki, mənimlə aramızda, onunla mənim aramda çox ciddi fikir ayrılıqları olub. Hətta biraz abartılı da ifadə eləmişdi ki, güya mən ona İlham Əliyevdən də artıq pisliyə eləmişəm. Nə olub bu? Mən onun Milli Şuraya vaxtı ilə qəbul edilməsinə qarşı olmuşam. Yəni, biz həm fikir deyildik, amma bunun məsələyə qətiyyən dəxli yoxdur. Azərbaycan hakimiyyətinin buradakı və elə Avropadakı yandaşları böyük kampaniya aparırlar. Vidadi İskəndərli söyüş söyür. Əlbəttə ki, pisdir söyüş söymək. Amma o söyüşü Azərbaycan siyasətinə kim gətirir?
Azərbaycan hakimiyyəti gətirib. Söyüş söyənləri aparıb icra başçısı deputat kim təyin etdirib? Azərbaycan hakimiyyəti. Ona görə də bu argumenti özünə hörmət edən heç kim ağzına gətirməz. İkinci bir məsələ var. Yaxşı, Azərbaycan hüquqi dövlət olmaq zorundadır. Təbii ki, indi bu saat bu barədə danışmaq çətindir. Azərbaycanda nə hüquqi dövlət? Amma hər halda danışdıranda Azərbaycan hakimiyyəti deyir ki, bizdə də hüquq var. Hüquq varsa, cinayət məcəlləsində təhqir maddəsi var. Baxmayaraq ki, məsələn, Avropa Konvensiyanı biz imzaladığımıza görə, beynəlxalq təşkilatlar Azərbaycan hökumətindən tələb edir ki, həmin o təhqir və böhtanı cinayət məcəlləsindən də çıxar. Bu məsələ mülki iş kimi baxılmalıdır. Dünyada hər yerdə olduğu kimi. Dünyada təhqir və böhtana görə cinayət məsuliyyəti yoxdur. Amma yaxşıdan saxlamısan, cinayət işidir, cinayət məcəlləsi ilə onun mühakiməsi var. Azadlıqdan məhrum etmə cəzası var. 6 ay məsələ. Azadlıqdan məhrum etmə cəzası var. Yaxşı, 6 ay, 1 il azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırılmalı olan sənin öz hüququnda əmələ görə adamı həyatdan məhrum etmək olarmı? Hə, əlbəttə ki, formal hüququ baxımından cinayət işi tam açılmayıb və yəqin ki, Fransa hüquq mühafizə orqanları, həm də bütün Avropa polisi bu işlə məşğul olmalıdır. Mən yazımda da bu barədə yazmışdım. Onlar bu işi açmasalar, onların heç bir bəraiyyəti yoxdur. Amma sizin sualınızda olduğu kimi, təsadüf haqq təkrarlanmır. Ona görə də istər Azərbaycanda, istər beynəlxalq aləmdə bu mövzunu araşdıran hər kəs düşünür ki, əlbəttə ki, Vidadi İskəndərlinin ölümü məhz Azərbaycan hakimiyyətinə lazım ola bilərdi. Həm də bir məsələni biz altını cızaq ki, Azərbaycan hakimiyyəti bir çox işlərində açıqdır, aşkardır. O, necə deyərlər, səmimidir. Axı, bir neçə ay bundan əvvəl açıq demişdilər ki, Avropadakı blogerlər legitim hədəflər. Hətta belə bir ağıllı görünən ilk baxışda bir yazı ilə də çıxış eləmişdi onların sözçülərindən biri ki, ya tədbir görməlidir Avropa hökumətləri bu məsələlərlə bağlı, ya da tədbir görməyəcəklərsə həmin o Azərbaycan hakimiyyətini təhqir edən şəxslər hamısı Azərbaycan hakimiyyətinin legitim hədəfləri olacaq. Artıq hamilə müharibə terminologiyasından danışırlar. İkinci Qarabağ savaşında bizim əsgər və zabitlərimizin qanı canı bahasına əldə olunmuş qələbə bir çoxlarının tarazlığını pozub, artıq gözləri ayaqlarının altını görmür və həmin o hərbi terminologiya ilə Azərbaycan xalqı ilə danışırlar ki, biz o legitim hədəfləri məhv eləyəcəyik. Hesab eləyək ki, həmin o legitim hədəflərdən, dırnaq arasında, hökumətin legitim hədəflərindən biri məhv edildi. Nəticəsi nə olacaq? Artıq nəticə özünü göstərir. Fransa mediası başda olmaqla, dünya mediası, sizin də vurguladığınız kimi, artıq Vidadi İskəndərlinin məhz tənqidi çıxışlarına görə qətlə yetirildiyini iddia edir. Bütün dünya mediası və beynəlxalq təşkilatlar bu cinayət işini diqqətdə saxlamağı tələb edir. Bilirsiniz, siz də vurguladığınız kimi, indiyə qədər də Avropada bir çox blogerlər fiziki zorakılığa, hücuma, bıçaqlamaya, döyülməyə məruz qalıb. Amma burada da yenə həmin o Avropa qurumlarının məsuliyyəti var ki, bu işlərə indiyə qədər ciddi yanaşmayıblar. Bu işlərin istintaqı axıra qədər getməyib. Bu işlərin arxasındakı sipariştirlər axıra qədər meydana çıxarılmıyor. Ona görə də indi Vidadi İskəndərlinin ölümü sanki onların hamısını yatmışlar ayırtdı. İndi artıq hiss olunur ki, nəhayət Avropadakı azərbaycanlı blogerlərə, müxalifətçilərə qarşı olan hücumlar daha ciddi araşdırılacaq. İndi bunu bütün beynəlxalq təşkilatlar tələb edirlər. Elə mən rast gəldim səhər ki, Amnesty International tələb edir Fransa hakimiyyətindən ki, həm bu cinayət işi açılmalıdır, həm də sığınacaq verdiyi mühacirlərin müdafiəsini təşkil etməlisən sən. Həqiqətən də çox çətin də başa düşmək ki, bilə-bilə ki, Vidadi İskəndərli hədələnir, ondan əvvəl hücuma məruz qalıb, zəhərlənib, onun birinci mərtəbədə sadəcə şüşə pəncərənin o tərəfində yaşaması, evinin orada olması, xüsusi mühafizənin olmaması çox düşündürücüdür, çox təəssüf edicidir. Və yəqin ki, Fransa hakimiyyəti də özü üçün müəyyən bir ibrət dərsi götürməlidir. Bütövüşdə Europol, Avropa Polis Təşkilatı özü üçün müəyyən nəticələr götürməlidir və mən inanıram ki, götürəcək. Bilirsiniz, əlbəttə ki, rejimin Vidadi İskəndərli ilə qədər bir çox cinayətlər olub. Ən dəhşətlisi tərtər cinayətlər olub. Bu birbaşa siyasi hakimiyyətlə bağlı məsələdir. Nə iləsələr də, əgər bir ölkədə onun üzərində həbçi işgəncə ilə öldürülübsə, burada siyasi hakimiyyət mən heç bir məsuliyyət daşımıram deyə bilməz.
Amma məsələn tərtər cinayətlərinə beynəlxalq aləm vaxtında adekvat reaksiya göstərmir. Elmar Hüseynov öldürüləndə də dünya ictimaiyyəti bu cinayətə adekvat reaksiya göstərmir. Ondan sonra Rafiq Tağı və digərləri ilə bağlı da həmin o adekvat reaksiya olmuyor. Bəlkə də ona görə ki, o zamanlar hələ Azərbaycan hakimiyyətinin bu qədər bərbad reputasiyası yox idi. Bəlkə də hələ o zamana qədər demək qərbdə, demokratik dünyada bir çoxları ümidlə baxırdılar Azərbaycan hakimiyyətinə. Bilmirəm dəqiq səbəb nədən ibarət, ehtimal edirəm mən. Amma bugün Azərbaycan hakimiyyətinə münasibət çox sərtdir. Və Azərbaycan hakimiyyətinin repressiv mahiyyətini hamı bilir. Azərbaycan hakimiyyətinin qanundan kənar işlər görə biləcəyini hamı bilir. Azərbaycan hakimiyyətinin çox rahatlıqla heç bir günahı olmayan insanları şərliyib həbs elətdirə biləcəyini, Azərbaycanda insanların işgəncə ilə öldürülə biləcəyini artıq bütün dünya bilir. Ona görə də Vidadi İskəndərinin ölümü ilə bağlı məsələyə münasibət beynəlxalq təşkilatlarda ciddi olacaq. Azərbaycan hakimiyyəti bu məsələ ilə bağlı xeyli izahat verməli olacaq. Ümumiyyətlə, yəqin ki, bu işin araşdırılması da ciddi olacaq. Amma burada mən başqa bir nəticəyə də diqqəti cəlb eləmək istəyirəm. Bu o deməkdir ki, əgər indi belə deyək, Fransa, Avropa hüquq mühafizə orqanları bu istintaqı aparır. Bu istintaqı Azərbaycanın Daxili İşlər Nazirliyi prokurorluğu aparmır ki, deyək ki, örtbasdır ediləcək. Əgər onlar məsələn bu məsələni açacaqlarsa və bu işin sifarişçiləri çıxacaqsa ortalığa, o zaman yeni bir mərhələ başlaya bilər, əlbəttə ki. O sifarişçilər Azərbaycan hakimiyyəti ilə bağlı olarsa və bu təsdiq olunarsa, bunun əlbəttə ki, çox uzağa gedən nəticələri də ola bilər. İstənilən halda hesab edirəm ki, Azərbaycan cəmiyyətinin daha bir mənalı münasibəti olmalıdır ki, bu ölkənin ictimai-siyasi həyatında iştirak edən heç kimin qanı tökülməməlidir. Heç kim öldürülməməlidir. O cümlədən hətta sərt ritorikası olan, söyüşdən istifadə edən, əksəriyyətimizin bəyənmədiyi üsuldan, mübarizə üsulundan istifadə edən şəxslər də əgər onun başqa silahı yoxdursa, yeganə silahı dilidirsə, söyüşdürsə, o adamlarla da bağlı belə ağır cəzalar olmamalıdır. Bilirsiniz, biz istər-istəməz Azərbaycan cəmiyyətində demokratiya keçidiyim, o tolerantlıq dərəcəsini artırmaqla əldə eləməliyik. Bu Azərbaycan hakimiyyəti gözdən pərdə asmaqdan ötürü, nə bilim, tolerantlıq mərkəzi yaradı, demək, həddindən artıq güya ki, dözümlü bir atmosfer olduğunu Azərbaycanda danışır, təbliğ eləyir. Aydındır, məsələn, katolik kilsəsinə qarşı dözümlü olmağa nə var ki, orada demək, Azərbaycan hakimiyyətini təhdid edən heç nə yoxdur. Əksinə, müəyyən bir məqamlarda, hətta Roma papasından müəyyən bəzi məsələlərdə dəstək almaq imkanı da var. Bu, tolerantlığın göstəricisi olmalı deyil. Yaxud, məsələn, Azərbaycanda 100 illər ərzində bütün azsaylı xalqlar birlikdə yaşayıblar, heç bir ayrı seçkilik olmadan. Bunun indiki hökumətlə bir bağlılığı yoxdur ki, bu Azərbaycanlıların ümumiyyətlə ənənəsidir. Tolerantlıq onda özünü ifadə eləməlidir ki, gerçək tolerantlıq özünü onda ifadə eləməlidir ki, həqiqətən də hakimiyyətə qarşı olan qüvvələr, hakimiyyətlə sərt polemika içində olan, onunla rəqabət içində olan, ona qarşı açıq mübarizə aparan qüvvələrə qarşı hüquqdan kənar münasibət olmasın. Hüquq hansı həddə qədər imkan verirsə, o həddə qədər tədbir görə bilərsən. Amma hüququn imkan vermədiyi həddə tədbir görəndə artıq bu dövlət olmur. Bu olur nə? Dövlət əvəzinə mütəşəkkil dəstə. Ona görə də hesab edirəm ki, əlbəttə ki, Azərbaycan hakimiyyəti də düşünməlidir bu barədə. Əlbəttə ki, onun üzərinə gələcəklər. O da özünü müdafiə eləməyə çalışacaq. Amma hər halda özü üçün bir ibrət götürməlidir ki, istənilən halda öz siyasi rəqiblərinə qarşı belə dözümsüz ritorikadan istifadə eləməməlidir, onları hədələməməlidir və ümumiyyətlə Azərbaycanda ictimai siyasi prosesin iştirakçıları mövqeyindən asılı olmayaraq, ritorikasından asılı olmayaraq öldürülməməlidir, onlara qarşı fiziki güc tətbiq edilməməlidir, işgəncə yığışdırılmalıdır və bunun edilməməsinin Azərbaycan dövləti üçün nəticələri olacaq. Mən inanmıram ki, Vidadi İskəndərinin qanı batırılsın, o Elmar Hüseynov kimi Bakıda öldürülməyib, o Rafiq Tağı kimi Bakıda xəstəxanalarda həyatını başa çatdırmayıb. Onun Fransada öldürülməsi müəyyən bir ümid yaradır ki, bu cinayət işi başa çatacaq və biz həm icraçıları, həm sifarişçiləri tanıyacaq. Əli bəy, Vidadi İskəndərlinin qətlinə qədər də beynəlxalq birliyin Əliyev rejiminə münasibəti sərtləşmişdi. Bu günlərdə
AŞPA Azərbaycanda insan hüquqları, hüququn aliliyi və demokratiyanın vəziyyətinin pisləşməsi haqqında növbədən kənar müzakirələr keçirdi. Müzakirələrdə Avropalı deputatlar Əliyev hakimiyyətinə qarşı çox sərt ritorika ilə çıxışlar etdilər. Sizcə AŞPA-dakı bu müzakirələr nəyin əlamətidir, nədən xəbər verir, hansısa təsirləri olacaqmı? Qənimət bəy, mən Avropa Şurası Parlament Assambleyasındakı Azərbaycanla bağlı dinləmələri hər zaman diqqətdə saxlayıram. Xatırladıram ki, hörmətli izləyicilərimizə, mən 2005-ci ildə özüm belə bir dinləmələrin birində məruzəçi olmuşam və məhz orada Azərbaycan Parlamentinin nümayəndə heyətinin mandatının tanınmamasını istədiyimə görə, yəni 24-cü ilin yanvarında verilən qərarı mən 2006-cı ilin yanvarında təklif eləmişdim. 18 il sonra verdi Avropa Şurası Parlament Assambleyası həmin qərarı. Amma mən o təklifi verdiyimə görə Azərbaycana qayıdandan sonra pasportdan məhrum edildim və xarici səfərlərimin qarşısı alındı. Yəni mən Avropa Şurası Parlament Assambleyasındakı müzakirələri hər zaman diqqətdə saxlamışam. Etiraf edeyim ki, bu dəfəki qədər sərt ritorika olmamışdı. Avropa Şurası Parlament Assambleyasında hər zaman Azərbaycan hakimiyyətinə münasibətdə sərt, prinsipial, tənqidi çıxışlar olub. Hətta şuri diplomatiyası işləyəndə də oradakı əksəriyyəti Azərbaycan hakimiyyəti pul ilə ələ alan dövrdə də o zamanki məşhur demək, Ştrasser siyasəti təsdiq olunmadı Azərbaycanın rüşvətlərinin sayəsində, yadınızdadır, AŞPA-nın vitse-prezidenti səviyyəsində İtaliyalı Luca Valenti həbsdədir hələ də. Deməli, həmin o zaman belə prinsipial çıxış edənlər var idi. Amma indi ritorika tamam başqadır. Və mən iki dəfə paylaşım elədim bununla bağlı öz Facebook səhifəmdə. Çünki önəmlidir ki, Azərbaycan cəmiyyəti bilsin ki, Avropa Şurası Parlament Assambleyasında Azərbaycanla bağlı nələr danışırlar. Və dərhal onu da aydınlaşdıraq. Avropa Şurası Parlament Assambleyası niyə görə önəmlidir? Bilirsiniz, biz Avropada çox qurumlarda iştirak edirik. Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatında, ATƏT-də iştirakçıyıq biz. Avropa Birliyi ilə qonşuluq proqramlarında biz iştirakçıyıq. Biz Avropa Şurasının üzvüyük, oradakı üzv dövlətlərdən biriyik. Avropa ilə bağlı olan, nə bilim, ticarət, idman, federasiyalarında hər yerdə iştirak edirik. Amma Avropada, Avropa Şurası yeganə qurumdur ki, onun məxsusu olaraq məqsədi bu qitənin ərazisində insan hüquqlarını, demokratiyanı, hüququnun aliliyini bərqərar etməkdir. Yəni, Avropa Şurası iqtisadiyyatla məşğul deyil. Ona neft sata bilmərsən, qaz sata bilmərsən, enerji təhsilatı ilə bağlı onu aldada bilməzsən. Orada məsələ konkretdir. Bu qitədə hüququn aliliyi olmalıdır, insan haqlarına hörmət olunmalıdır. Avropa konvensiyalarına əməl olunmalıdır və demokratiya bərqərar olunmalıdır. Məhz bu qurumda Azərbaycanla bağlı son dərəcə kəskin, tənqidi çıxışlar oldu. Mən açığı o çıxışların təbii ki, hər biri haqqında danışa bilmərəm, bu çox uzun çəkər, amma ümumiləşdirib sizə bəzi məqamları vurğulamaq istəyirəm. Bəzi məqamları vurğulamaq istəyirəm ki, biləsiniz ki, orada ritorika nədən ibarət idi. Məsələn, Azərbaycan xalqının artıq yaxşı tanıdığı Almaniya nümayəndə heyətinin başçısı Frank Schwab, yeri gəlmişdə onu təkcə Almaniya nümayəndə heyətinin başçısı deyil. Həm də Avropa Şurasındakı ikinci ən böyük qrup olan Avropa Sosialistlər, Demokratlar və Yaşıllar fraksiyasının rəhbəridir. O çıxışında çox açıq şəkildə dedi ki, Azərbaycanda ümumiyyətlə legitim hakimiyyət yoxdur. Ona görə ki, Azərbaycanın bütün seçkiləri saxtalaşdırılıb. Və sonra da dəqiqləşdirdi. Dedi, bizim Azərbaycanla bağlı tənqidlərimizin Azərbaycan xalqına aidiyyəti yoxdur. Çünki Azərbaycan xalqı, baxın, görürlər uzaqlardan da, Azərbaycan xalqı dürüst və cəsur xalqdır, amma orada hakimiyyəti ələ keçirmiş qüvvə bütün seçkiləri saxtalaşdırır, seçkilərin hamısı saxta keçdiyinə görə o ölkədə legitim hakimiyyət yoxdur. Çox prinsipial qiymət deyilmi? Biz uzun illər bundan qabaq Avropalı siyasətçilərin belə bir Azərbaycandakı rejimə qiymət verəcəyini heç təsəvvür belə eləyə bilməzdik. Digər məruzəçilər və o çıxış edən şəxslər. Məsələn, Liz Christophersin Azərbaycan üzrə məruzəçidir. O çox sərt şəkildə Azərbaycanda keçirilmiş son növbədənkənar parlament seçkiləri haqqında danışdı. Açıq bildirdi ki,
Azərbaycandakı bu seçkilər sərbəst toplaşma azadlığının olmadığı, müxalifətin sıxışdırıldığı, azad mətbuatın sıxışdırıldığı, ifadə azadlığının olmadığı, birləşmə azadlığının olmadığı şəraitdə keçirilir. Açıq ifadə elədi ki, bu seçkilərdə rəqabət mühiti olmayıb və xüsusi olaraq vurğuladı ki, ölkənin aparıcı müxalifət partiyası olan Xalq Cəbhəsi seçkidə iştirak etməyib, rəqabət olmayıb. Baxın, əsas argumentlərdən yeri gəlmişkən biri kimi bu vurğulandı. Azərbaycanda seçki məcəlləsi beynəlxalq standarta uyğun deyil. Bunların hamısı bir mənalı şəkildə ifadə olundu. Əlbəttə, sizin üçün bu təzə xəbər deyil bu deyilənlərin hamısı. Amma Avropalı siyasətçilərin bunu ifadə eləməsi, həm də müxtəlif dövlətləri təmsil edən, məsələn, Liz Kristoffersen Norveçin nümayəndəsidir. Şvabi, dedim, Almaniyanın nümayəndəsidir. İrlandiyanın, İtaliyanın, Böyük Britaniyanın təmsilçiləri, Fransanın, müxtəlif Avropa ölkələrinin təmsilçiləri, müxtəlif qrupların təmsilçiləri çox kəskin çıxışlar elədilər. Məsələn, çıxışların birində belə ifadə olundu. Necə deyərlər o dırnaqarası prezident seçkiləri və necə deyərlər dırnaqarası parlament seçkiləri o şəkildə saxtalaşdırıldı ki, hətta Şimali Koreya rəhbərlərini də utandıra bilər. Təsəvvür edirsiniz. Görürsünüz, İlham Əliyev Azərbaycanı hara gətirib çıxardı. Biz burada neçə illərdir bir-birimizi qorxuduruq, nə bilim, ironiya edirik, ölkənin Şimali Koreya çevrilməsindən danışırıq. Amma artıq Avropada elə siyasətçilər var ki, artıq düşünürlər ki, biz hələ müəyyən bir aspektlərə görə Şimali Koreyanda bəzi aspektlərə görə keçmişik. Və burada keçirilən seçkiləri dırnaqarası seçki adlandırırlar. Necə deyənlər seçki deyirlər. Yəni seçki birbaşa deməyə, baxın, biz həmin vəziyyətdəyik də, biz sizinlə danışanda necə danışırıq? Deyirik seçki şousu, bu dırnaqarası seçki. Baxın, indi artıq Avropalılar da bizim kimi düşünüb, bizim kimi danışmağa başlayıblar. Eyni leksikondur, hiss edirsiniz, bizim burada danışdığımız kimi hiss edirsiniz. Çox önəmli məsələ, seçkiyə qiymət verən zaman başqa natiqlər nəyin altını cızırlar? Rəqabət mühiti yoxdur, seçki məcəlləsi ilə bağlı ATƏT-in indiyə qədər təkliflərinin heç biri nəzərə alınmayıb. Siyasi partiyalar haqqında qanun məhdudlaşdırıcıdır, QHT-lər haqqında qanun məhdudlaşdırıcıdır, media haqqında qanun məhdudlaşdırıcıdır, ölkədə siyasi fəaliyyət üçün heç bir imkan yoxdur. Fikir verin, əziz həmvətənlər. Burada o dırnaqarası seçki dövründə çox bizdən tələb edirdilər. Yox, heç sən seçkiyə gedib, orada çəkməsən ki, kiminsə əlində bir yox, üç bülleten var. Biz inanmayacaq ki, bu seçki saxtadır. Baxın, indi Avropanın siyasətçiləri, mən təsadüfən demirəm siyasətçiləri, çünki o danışanların hamısı, onlar həm də öz ölkələrinin parlamentarilləridir. Onlar müxtəlif ölkələrdən, xalqdan mandat almış insanlardır, məhz siyasətçilərdir. Onlar özləri öz ölkələrində əvvəl parlamentə seçilirlər, sonra oradan göndərilirlər Avropa Şurası Parlament Assambleyasına. Azərbaycan kimi deyil, onları siyahı ilə seçilməyiblər. Və onların hamısı başa düşürlər. Nə deyirlər Avropa Şurasının Parlament Assambleyasının üzvləri? Deyir ki, bütün dünyada seçkilər xalqın iradəsini ifadə etməkdən ötürüdür. Amma Azərbaycandakı seçkilər nə azad idi, nə ədalətli idi. Azərbaycandakı seçkilər xalqın iradəsini ifadə etmirdi. Əksinə, monarxiyanı möhkəmləndirməyə xidmət edir. Görürsünüz, necə kəskin və obyektiv qiymət verirlər. Başqa bir qiymətləndirmə. Daha ətraflı mənim yer gəlmişəm, Facebook səhifəmdən oxuya bilərsiniz. Mən orada tərcümə edib həm özünü, Azərbaycanca əsas tezisləri, həm də orijinalı ingilis dilində, deməli, öz səhifəmdə, o şərh bölümündə paylaşmışam. Amma mən ən əsas altını cızıram o məqamları. Sonra, məsələn, hansı mühüm məqamlardan söhbət gedirdi bu seçkilərə qiymət verilən zaman? Deyir ki, əgər bütün dünyada seçkilərə hakimiyyəti dəyişmə vasitəsi kimi baxılırsa, hakimiyyətin formalaşma vasitəsi kimi baxılırsa, Azərbaycanda indiki hakimiyyətin öz caynaqlarını hakimiyyət üzərində daha da möhkəmləndirmə vasitəsi kimi baxılır seçkilərə. Bunları həm də sizə niyə çatdırıram mən? Bəli, qayıdıram o söhbətə. O bizdən bəziləri tələb edirdi ki, yox, siz gedib şəxsən o seçkidə hansısa bir saxtakarlıq sübutu eləməsəz, biz inanmayacaq seçki saxtalaşdırılıb. Baxın, o adamların heç biri istinad eləmir seçki günündə baş verənlərə. İstinadların hamısı nəyədir? Ölkədəki vəziyyətədir. İndi gördünüzmü biz haqlıyıq, əziz həmvətənlər? Ölkədəki vəziyyət. Adamlar oturub baxırlar. Ölkədə vəziyyət nədir? Sərbəst toplaşma azadlığı var, yoxdur. Müxalifətə divan tutulur, bəli. 300-dən artıq siyasi məhbus var, bəli. Ölkədə işgəncə tətbiq olunur, bəli.
ifadə azadlığı var, yoxdur. Azad media var, yoxdur. Seçki komissiyalarında müxalifətin təmsilçiliyi var, yoxdur. Seçkiləri müşahidə etmə imkanı var, yoxdur. Şikayətlərə baxmaq imkanı var, yoxdur. Bu şəraitdə seçki ola bilər, yox. Deməli, bu seçki adlanan tamaşa nəyə xidmət edir? Monarxiyanın qurulmasına xidmət edir. Və bunu uzaq Avropada hər kəs başa düşür. Yetər ki, qərəzli olmayasan, qərəzli olmasan, tərəf tutmasan, hər kəs bunu başa düşər ki, Azərbaycanda keçirilən, məsələn, bu ilki seçkilər, buna bənzər seçkilərin heç biri hakimiyyət formalaşdırmağa xidmət etmir. Mövcud hakimiyyəti əlində saxlayan qüvvənin daha da caynaqlarını, ifadə olarında yer gəlmişkən, caynaqlarını daha da möhkəm şəkildə, deməli, hakimiyyətdə möhkəmləndirməyə xidmət edir. Ona görə də Avropa Şurası Parlament Assambleyasındakı bu müzakirələr iki baxımdan bizim üçün çox önəmlidir. Birincisi o baxımdan ki, nəhayət biz indi əmin ola bilərik. Artıq Azərbaycanda nə baş verdiyini dünya bilir. Yəni, bizim o ətrafımızda informasiya blokadası vardı, Azərbaycan hökuməti çürü diplomatiyasından istifadə edirdi, müəyyən geopolitik maraqlara görə, iqtisadi maraqlarına görə, enerji maraqlarına görə haqqa nahaq deyirdilər, Azərbaycan hakimiyyətindən pul alıb, örtbastır eləyirdilər siyasi məhbus məsələsini, seçki saxtakarlığını örtbastır eləyirdilər, pulla bura gələn müşahidəçilər çıxıb üzümüzə ağ yalan deyirdilər ki, seçkilər çox yaxşı keçirilir, o mərhələ arxada qaldı. İki, çox önəmlidir ki, bunu hansısa bir ölkənin təmsilçisi eləmir. Bunu hansısa bir siyasi qrupun təmsilçisi eləmir. Baxın, mən orada öz Facebook səhifəmdə adları ilə bərabər hansı ölkəni və hansı siyasi qrupu təmsil elədiyini deputatların yazmışam. Solçu da var, sağçı da var, mərkəzçi də var, yaşıllar da var, sosial demokratlar da var, xalq partiyasının nümayəndələri var danışanların arasında və o cümlədən Avropanın əksər ölkələrinin təmsilçiləri var. Bəli, Azərbaycan hakimiyyəti də müəyyən öz aləmində lobbiçilik işi görür. İlk növbədə çox maraqlıdır. Hansı ölkədən daha çox dəstək almış olsa yaxşıdır Azərbaycan hakimiyyəti? Serbiyada. Deməli ki, Azərbaycan hakimiyyətini yadınızda var, mən tənqid edirdim ki, Azərbaycan hakimiyyəti Birləşmiş Millətlər Təşkilatındakı səs vermədə burada bizim qarşımızda özünü İslam, müsəlman tərəfkeşi kimi təqdim edir. Avropanı nədə ittiham edir? İslamofobiya, türkofobiya yadınızdadır. Gedib BMT-dəki baş məclisə səs vermədə Srebrenica qətliamını, hansını ki o zamanki Serb hakimiyyəti törətmişdi müsəlmanlara qarşı, tanımağa səs vermədi. Bütün İslam dünyasından Azərbaycan qaldı qırağa. Niyə görə? Vučićlə yaxın münasibətləri var. İndi Serbiyanın deputatları Azərbaycan hakimiyyəti üçün, rejim üçün qılınc çalırdılar orada. Hamı ilə mübarizə aparırdılar ki, yox, Azərbaycan nümayəndə heyəti qayıdıb gəlməlidir. Bəzi başqa ölkələrdən də az sayda təmsilçilər tapıb danışdıra bilmişdilər. Amma mən sizə əksəriyyətin mövqeyini çatdırdım və bu çox önəmlidir və ən vacibi. Axırda müzakirələrin sonunda prosedur da belə tələb eləyir. Deməli, spiker Avropa Şurası Parlament Assambleyasının prezidenti sözü verir Azərbaycan üzrə məruzəçiyə. Və Liz Christopherson çox açıq şəkildə deyir ki, Azərbaycan hakimiyyətinin Avropa Şurası Parlament Assambleyasına qayıtması yalnız Avropa Şurasının prinsiplərinin yerinə yetirilməsi ilə mümkündür. Açıq şəkildə deyir ki, biz Azərbaycandan mesaj almışıq ki, indi bizim əsas məqsədimiz ayrı-ayrı siyasi məhbusların azad etdirilməsi yox. Bütövrüşdə ölkədə vəziyyətin kökündən dəyişməsi olmalıdır. Və siyasi partiyalar haqqında qanun, vətəndaş cəmiyyəti, QHT-lərlə bağlı qanun, media ilə bağlı məhdudlaşdırıcı qanunların hamısı dəyişdirilməlidir. Və Azərbaycanda real proses dəyişməlidir. Real vəziyyət dəyişməlidir. Biz onu görməliyik ki, Azərbaycan nümayəndə heyəti yenidən Avropa Şurası Parlament Assambleyasına qayıda bilsin. Belə bir mövqeyinin Avropa Şurası Parlament Assambleyası tərəfindən ortaya qoyulması çox önəmlidir və bu onu göstərir ki, Azərbaycan xalqının bu qeyri-bərabər şəraitdə apardığı mübarizə unudulmayıb, dünyanın diqqətində Azərbaycandadır. Biz də belə məqamlardan ruhlanaraq, istifadə edərək təşkilatlanmalıyıq və tarihimizə sahib çıxmalıyıq. Dəyərli izləyicilər, lütfən yayını bəyənin və paylaşın. Əliyev hakimiyyətinə son baskı yenə də ABŞ-dan gəldi Əli bəy. Dünən xəbər yayıldı ki, ABŞ-ın 48 nəfər kongresmeni və 10 senatoru dövlət katibi Blinkenə məktub ünvanlayıblar ki, COP29 ərəfəsində İlham Əliyevin siyasi məhbusları azad etməsi üçün Azərbaycan hakimiyyətinə təzyiq etsin.
ABŞ kongresmenlərinin bu təşəbbüsü də Əliyev hakimiyyətinə təzyiqlərin daha bir üst mərhələyə keçdiyini göstərirmi, Əli bəy? Qənimət bəy, əlbəttə ki, bu ciddi hadisədir. Söhbət dünyanın ən nüfuzlu, ən güclü dövlətinin 10 senatorunun və 48 kongresmeninin birlikdə açıq məktubundan gedir. Onlar dövlət katibinə xahiş edirlər ki, Azərbaycanla apardığı dialogda sərt və prinsipial olsun və bu məsələlərə nail olsun. Hansı məsələlərdən söhbət gedir? İlk növbədə Azərbaycanda 300-dən artıq siyasi məhbusun azad edilməsindən söhbət gedir. Bu tələb olunur. Kongresmenlərin kollektiv məktubunda Azərbaycanla Ermənistanın arasında sülhün imzalanmasının sürətləndirilməsi və bu baxımdan da Azərbaycana təzyiq göstərilməsi tələb olunur. Çox təəssüf ki, bunu da mən vurğulamalıyam. Deməli, bu kongresmenlərin arasında erməni diasporası ilə çox yaxınlığı olan və bu yaxınlığı bilinən kongresmenlər də var. Ona görə də mətnə bir sıra həqiqətə uyğun olmayan məqamlar da əlavə edilib. Məsələn, orada Azərbaycanda Qarabağ ərazisində etnik təmizləmə iddiaları və buna bənzər başqa obyektiv olmayan müddialar da var, hansını ki, mən də qınıyıram. Yəqin ki, Azərbaycan hakimiyyəti bütün təbliğatını o müddiaların üzərində quracaq və yeri gəlmişən görürsünüz, erməni diasporası hamıya mani olur. Əslində, biləsiniz ki, erməni diasporası Ermənistan hökumətinə də qarşıdır. Deməli, indi Ermənistanda üç qüvvə real olaraq mövcuddur. Paşinyan və onun hökuməti, hakimiyyəti, Rusiya yönümlü müxalifət, bir də erməni diasporası. Çox təəssüf ki, erməni diasporası da Rusiya yönümlü daxili müxalifətlə birlikdə Qarabağla bağlı mübahisələrin bitməsini istəmir. Deməli ki, indi mən onun üzərində uzun dayanmaq istəmirəm, bunun psixoloji və siyasi sair kökləri nə ilə bağlıdır. Amma indi onlar əslində Paşinyana da təzyiq edirlər. Onlar istəmirlər ki, Qarabağla bağlı mövzular bitsin və onların təsirləri var, real təsirləri var və onlar bu təsirlərdən istifadə edirlər. Amma bunu açıq demək lazımdır. Əgər Azərbaycanda insan haqları ilə bağlı belə acınacaqlı vəziyyət olmasaydı, əgər, məsələn, ABŞ-ın dövlət katibinin hər 3 aydan bir Azərbaycanın dövlət başçısına zəng edib deməsinə baxmayaraq ki, Azərbaycan öz beynəlxalq öhdəliklərini yerinə yetirməlidir və siyasi məhbuslar azad edilməlidir. Amma Azərbaycan hakimiyyəti bunu etmirsə, o zaman Azərbaycan hakimiyyətinə qarşı bütün tənqidlər başlayır legitimləşməyə. Bax, özünüzü bir Amerikalının, bir İngilisin, bir Almanın, başqa bir Avropalının yerinə qoyun. Siz mütəmadi olaraq xəbər eşidirsiniz ki, Azərbaycan hakimiyyəti öz müxalifətlərini, müxalifətdə olan siyasi qüvvələri şərliyib həbs edir. Və bu bir həqiqətdir. Hətta vəkillər onların hüquqlarını müdafiə etdiyi üçün onlar belə repressiyaya məruz qalır. Gənc qızlar korrupsiyanı araşdırdığına görə repressiyaya məruz qalır. Gənc iqtisadçı alim ağır repressiyaya məruz qalır. Hər iki əlləri iflic olan Famil Xəlilov kimi birinci qrup əlil belə repressiyaya məruz qalır. Sizdən də təsəvvür yaranır. Deməli, qəddar və hüquqa hörmət etməyən bir hakimiyyət var. Və siz oxuyursunuz ardınca ki, çoxsaylı etibar elədiyiniz beynəlxalq təşkilatlar deyir ki, bu ölkədə məhkəmə hakimiyyəti də yoxdur, o da repressiyaya xidmət edir. Hüququn üstünlüyü heç yoxdur. Parlamentarizm məhv edilib, orada kimsənin ixtiyarı yoxdur ki, birinci şəxsin dediyinə əleyhinə nəsə danışsın, bunu da oxuyursunuz. Siz onu da oxuyursunuz ki, bu ölkədə seçkilər biraz əvvəl danışdıq. Monarxiyanın möhkəmlənməsinə xidmət edir. Hətta konstitusiya dəfələrlə bir ailənin hakimiyyətinin möhkəmlənməsi üçün dəyişdirilir. Bütün seçkilər istisnası olaraq saxtalaşdırılır, bunu da oxuyursunuz. O cümlədən siz işgəncələr haqqında məlumatları oxuyursunuz. Siz oxuyursunuz ki, məsələn, Avropa Şurası ilə indi Azərbaycan hakimiyyəti arasında son mübahisənin əsas mövzularından biri də Avropa İşgəncələr Əleyhinə Komitənin Azərbaycana buraxılmamasıdır. Yəni, burada öz vətəndaşına işgəncə verir, amma İşgəncələr Əleyhinə Komitəni heç ölkəyə buraxmır. Yeri gəlmişsən, bu məsələnin ki, erməni məhbuslarla heç bir əlaqəsi yoxdur. Çünki biz hamımız bilirik ki, Azərbaycan hakimiyyəti işgəncəni yalnız azərbaycanlı deməli, məhbuslara verir. Erməni məhbuslara işgəncə verilməsi haqqında heç bir məlumat hələlik yoxdur. Heç beynəlxalq ictimaiyyətdə də yoxdur. Qızıl xaç gedib onları yoxdur, belə bir şikayətləri yoxdur. Deməli ki, bu da beynəlxalq aləmi tərəfindən qəbul edilir ki, bunlar işgəncəyə də qadirdirlər. Yəni, bütün bunların hamısını mən sadalamayayım da, hər gün danışdığım mövzular.
Azərbaycan hakimiyyəti necə qeyri-legitimdir, necə hakimiyyət saxtalaşdırılır. Bütün bunların hamısını siz bir Avropalı, bir Amerikalı kimi hər gün eşidirsiniz, oxuyursunuz. O cümlədən laf tutaq ki, kongresmensiz, deputatsız, senatorsız. Və bunların arasından bir dənə də xətt gedir ki, bəs orada ermənilərə qarşı da ayrı seçkilik olub, etnik təmizləmə olub. Bu qədər doğrunun içindən bir dənə yalanı necə tapıb çıxardacaqsınız? Və xüsusən də o yalanın da yaxşı sponsoru var. O yalanın da arxasında duran ciddi bir qüvvə var. O da fürsət axtarır. Əslində, biz həm də buna görə deyirdik ki, Azərbaycanla Ermənistan arasındakı sülh tezləşməlidir. Əgər sülh olmayacaqsa, o zaman əks tərəfdə əlində olan vasitələrdən bizə qarşı istifadə edəcək. Əlində olan vasitə nədir? Onun diasporası güclüdür. Onun dünya siyasətinə təsiri Azərbaycandan güclüdür. Və onlar nə edəcəklər? Biraz da abartılı formada öz maraqlarını təqdim edəcəklər. Həm də bundan görə lazımdır ki, bu sülh prosesi ləngiməsin. Yaxşı, biz Türkiyənin Azərbaycandan artıq bu Azərbaycan-Ermənistan sülhünə fərqli yanaşdığını danışırıq. Bu bir faktdır. Gördünüz, axırıncı dəfə də İlham Əliyevin getmədiyi BMT baş məclisinə Erdoğan getmişdi və Türk evində Paşinyanla görüşdülər, Paşinyanın haqqında xoş mesajlar verdi və s. Yəni, Türkiyə bir mənalı şəkildə qeyd-şərtsiz Ermənistanla sərhədlərini açıb münasibətlərini normallaşdırmaq istəyir. Niyə görə? Bir məqsəd əgər Ermənistanın Türkiyəyə bağlanması, Türkiyənin Cənubi Qafqazda daha böyük nüfus sahibinə çevrilməsidirsə və Rusiyanın Cənubi Qafqazdan yola salınması, onun da yerini Türkiyənin doldurması məqsədidirsə, ikinci məqsəd də var. Bu illərin ərzində Türkiyə erməni diasporasının qərəzli kampaniyalarından çox çəkib, çox əziyyət çəkib. Nəhayət o işi də bitirmək istəyir. Yəni, Ermənistanla sülh olsa, ticarət olsa, münasibətlər yaxşılaşsa, onlar da başa düşürlər ki, deyir, 100 yeyənin olsun, bir deyənin olmasın. Onlar bilirlər ki, bu erməni diasporasının düşmənçiliyi Türkiyəyə nə qədər imic itkisinə başa gəlib, nə qədər problemlər yaşadırlar Türkiyəyə. Onlar bundan qutarmaq istəyirlər. Bizdə də o hiss olmalıdır. Bəli, indi Azərbaycan hakimiyyəti hiss olunur ki, hansı yolu seçəcək? Qabardacaqlar o məktublaşı, erməni pərəst cümlələri, o 300-dən artıq məhbusun azad edilməsi tələbi qalacaq arxa planda. Yaxşı, sən belə patriotsan, Azərbaycan sevərsən, sən götür o 300-dən artıq məhbusu azad elə, ondan sonra bu etnik təmizləmə ilə bağlı iddiaları qabardanda sən haqlı ol. Zaten biz də onsuz da bunu deyirik də. Görürsünüz ki, bizi də dünyada eşidirlər. Biz də bunu açıq-aşkar deyirik ki, biz öz torpaqlarımızı azad etmişik. Bir həftə bundan qabaq ekonomistə çıxan yazımda necə yazdı? Azərbaycan 90-cı illərdə işğal edilmiş torpaqlarını azad etdi. Bizim də mövqeyimiz budur zaten. Azərbaycanda erməni etnik təmizləməsi olub, olmayıb. Biz bunu zaten deyirik. Əgər ölkədə sən işkəncəni aradan qaldırsan, siyasi məhbusları azad edəsən, müxalifətə düşmən kimi yanaşmağı dayandırsan, bütün ölkədəki bu hüquq pozuntuları ilə bağlı indi olan o ittihamları aradan qaldırsan, bircə qalsa ortalığında həmin o ermənipərəst mövqeylər, onu da bizim sövüşdə hamımızın bircə mövqeyimizi dünya qəbul edəcək. Zaten o söhbət yox idi ki, necə baxdı. İndi nəyə görə yaranır? İki səbəbdən yaranır. O söhbət indi zəmin yaranıb, həmin o erməni diasporası özünün o provokativ, təxribatçı ideyalarını bu beynəlxalq sənədlərə salmağına indi zəmin yaranır. O zəmini kim yarattı? Siz yarattınız. Siyasi məhbusların sayını 2 ildə 2 dəfə artırmaqla. İndi dünyada harasında var ki, 10 milyonluq ölkədə 300 nəfərdən artıq məhbus olsun? Hər milyona 30 nəfərdən artıq məhbus olsun? Dünyada neçə ölkə var belə? Məhz bunu siz yaradınız Azərbaycanda. Neçə ölkə var ki, dünyada rəsmən işgəncə əleyhinə komitə ilə əməkdaşlıqdan imtina edəsin? Öz vətəndaşımdır, yaxşı edirəm, işgəncə verirəm deməkdir də bu. Əgər sən yaxşı edirəm, öz vətəndaşıma işgəncə verirəm deyirsənsə, o zaman ermənipərəstin də sözünə inaman tapılır. Çünki sən öz vətəndaşına bunu edirsənsə, sən Qarabağ qazisinə bunu edirsənsə, sən Qarabağ üçün vuruşmuş hərbçinə bunu edirsənsə, təbii ki, orada birilər də düşünür ki, səhvdir. Amma düşünür, düşünmək üçün imkanlar yararır onda ki, yaxşı bu Qarabağ üçün vuruşan öz vətəndaşına belə divan tutubsa, bəs o əlində silah Azərbaycanla vuruşan adama divan tutmaz, o da belə düşünür də. Deməli ki, bunun hamısının arxasında səhv siyasət durur. Əgər o səhv siyasət aradan qalxsa, o zaman Azərbaycana qarşı belə beynəlxalq təzyiqlər də olmaz. İndi Azərbaycan hakimiyyəti oturub yaxşı düşünməlidir.
onun ilk verdiyi və verəcəyi instiktiv reaksiyanı mən güman edirəm. Nə deyəcəklər? Bu erməni pərəstlərin mövqeyidir, biz bunları rədd edirik, biz bunları saymırıq və s. və ilə axır. Və nə olacaq? Azərbaycan bütün o böyük demokratik dünya ilə daha da ciddi konfrontasiya gələcək. Baxın, söhbətimizin əvvəlini biz nə ilə başladıq? Narışkin, Rusiyanın xarici kəşfiyyat rəhbəri, Azərbaycanda bir yerdə olduğunu, Azərbaycanda özünü evindəki kimi hiss elədiyini bütün dünyaya bəyan edir və Azərbaycan da tədricən Rusiyanın ritorikasına keçir, Belarusun ritorikasına keçir və nəticə etibarilə nə olur? Azərbaycan dünyadan qoparılır. Əvəzində nə olur? 4 il bundan qabaq hərbi cəhətdən məğlub elədiyimiz Ermənistan o sivil dünyaya qovuşur və o sivil dünyanın hesabına iqtisadiyyatını bərpa edir, diversifikasiya edir, enerji problemlərini həll edir. Baxın, həmin o bizim indi haqqında danışdığımız 58 kongresmenin və senatorun məktubunda xüsusi olaraq Blinkinə yazılır ki, Ermənistana kömək edin, o Rusiyadan ayrılır, amma Rusiyanın enerji resurslarından demək ehtiyacı var, onlara o məhkumdur. Ona görə də Ermənistana kömək edin ki, önünün bərpa olunan enerji resurslarını yaratsın ki, Rusiyanın asılılığından xilas olsun. Baxın, o qədər Ermənistan dost qazanır ki, bu siyasəti ilə. Demək, bizim itirdiyimiz hər bir dövlət Ermənistanın müttəfiqinə çevrilir. Və nəticə etibarilə nə olur? Böyük dövlətlər, əlində sərmayəsi olan, texnologiyası olan, hərbi gücü olan, müasir silahı olan, diplomatik gücü olan dövlətlər olurlar anti-Azərbaycan, Azərbaycan hakimiyyətinin bu yanlış siyasətinə görə və olurlar Ermənistanın dostu. Sonra da, bax, belə bu şəraitdə Azərbaycanı qoyurlar bütün sivil dünyaya qarşı və bir müddətdən sonra da bu fakta çevriləndən sonra çıxıb başlayacaqlar vətən millət söhbət eləməyə ki, bütün dünya bizə düşməndir, biz nə eləyək? Bütün dünya Ermənistanın dostudur, biz nə eləyək? Nə eləyək? Despotik, qəddar bir hakimiyyətin ətrafında birləşək. Niyə görə? Çünki o öz hakimiyyətini qorumaqdan ötürü Azərbaycanı bütün dünya ilə münasibətlərini çorlayıb. Ona görə də, əzizən vətənlər, bilmək lazımdır. Bu prosesləri izləmək lazımdır. Qonşuda baş verən kimi yox. Öz taleyimiz kimi izləmək lazımdır və vətəndaş mövqeyi göstərmək lazımdır. Azərbaycan hakimiyyətinə qarşı beynəlxalq təzyiqlər artıb. Bəli, elə bugün biz Aşbadakı təzyiqlərdən danışdıq. Amerika Kongresindən gələn təzyiqlərdən danışdıq. Daha əvvəl Avropa Parlamentinin təzyiqlərindən danışırdıq. Başqa beynəlxalq təşkilatların, ATƏT-in, deməli, digər təşkilatların mövqeyləri göz qabağındadır. Bütün beynəlxalq medianın mövqeyi göz qabağındadır. Amma əziz həmvətənlər, biz özümüz taleyimizə sahib çıxmasaq, biz oturub indi də, əvvəl məsələn deyirdik ki, beynəlxalq təşkilatlar bizim haqqımızı görmürlər, müdafiə etmirlər, ruhdan düşək, qapılaq özümüzə, ruhdan düşmüş vəziyyətdə mübarizə aparmayaq. İndi də yaxşı, dünya onsuz da görür, bizsiz də özü həll edər, ovqatına düşsək növbəti səhv eləmiş olacaq. Bizsiz heç kim heç nə həll edə bilməz. Biz özümüz olaraq, millət olaraq öz taleyimizə sahib çıxmalıyıq. Dəyərli izləyicilər, lütfən yayını bəyənin və paylaşın. Əli bəy müsahibənin əvvəlində Rusiyanın xarici kəşfiyyat şefinin Azərbaycana səfərindən, Rusiya və Azərbaycan xüsusi xidmətlərinin həm qərbə qarşı, həm də ölkə daxilində demokratik qüvvələrə qarşı birlikdə tədbirlər gördüyündən danışdıq. Sir deyil ki, Əliyev rejimi son vaxtlar Türkiyə ilə münasibətləri də yumşaq desək, soyudub və hazırda əsas ümidini Rusiyaya bağlayıb. Rusiyanın isə taliyi hazırda Ukrayna ilə savaşda həll olunur. Ukrayna ilə savaşda Putini və Əliyevi sevindirəcək, ümidləndirəcək bir şeylər baş verirmi, yoxsa əksinədirmi, Əli bəy? Qənimət bəy, xoşbəxtlikdən Rusiya-Ukrayna savaşında bu avtoritar rejimləri sevindirəcək ciddi bir şeylər yoxdur. Artıq 2 ay tamam olur ki, Ukrayna ordusu Kursk ərazisində nəzarət edir. Əhəmiyyətli bir hissəsinə və baxmayaraq ki, ilk günlər cəmi bir neçə günə güya həmin ərazilərin təmizlənəcəyi, Ukrayna qoşunlarının Rusiya ərazisindən çıxarılacağı vəd olunurdu. Dediyim kimi, artıq 2 ay oldu və Rusiya buna nail ola bilmir. Baxmayaraq ki, Kursk istiqamətinə Rusiyanın hər yerindən 40 min nəfərə qədər ordu qruplaşması toplayıblar. Amma o 40 minlik ordu qruplaşması ilə belə Kursk'daki 5 Ukrayna batalyonunu, onların da sayı təqribən 20 minə yaxındır, onları vurub oradan çıxarda bilmirlər. Donbas istiqamətində də əhəmiyyətli irəliləyişlər yoxdur. Əvvəllər belə bir vurğulanmışlar ki, Pokrovskini yaxın günlərdə işğal edəcəklər ruslar,
Amma o istiqaməti də Ukrayna dayandırıb. Amma Ukraynanın xeyrinə olan çox mühüm hadisələr baş verir. Əvvəla, keçən dəfə danışdıq, Biden maliyyə ili başa çatmağına çox az qalmış 8 milyard dollarlıq bir paket təqdim elədi Ukraynaya. Bu, nəinki bu ilin yanvarına qədər o silahlar veriləcək, hətta gələn il ərzində də o silahlar Ukraynaya veriləcək. Yəni, o sərəncamın icrası çox böyük bir müddət aparacaq. O 8 milyardlıq silahı bir neçə həftəyə verməyəcəklər, bir neçə ayda qurtarmayacaq. O, böyük silahlardır. İkincisi, bu arada Ukraynanın nəhayət o haqqında çox danışılan hava hücumundan müdafiə qüvvələri gücləndirilir. Deməli, əvvəlcə bilirsiniz ki, bu barədə qərarı vermişdi Almanya, birinci Patriot bateriyasını yazdan sonra iyul ayında Almanya təqdim eləmişdi. İndi artıq Rumuniyada öz Patriot bateriyasını, cəmi iki bateriyadan birini verdi Ukraynaya və ABŞ da bu 8 milyardlıq paketin içində bir Patriot bateriyası verəcəyini bildirdi və Hollandiyada yaxın günlərdə təqdim eləyəcəyini bildirdi. Yəni, o yazda ki, yadınıza gəlirsə ki, bir kampaniya başlatmışdı Zelenski və o zamanki Xarici İşlər Naziri Kuleba bütün Avropa paytaxtlarına gedib tələb edirdilər ki, bizim hava hücumundan müdafiə sistemi gücləndirilməlidir. O zaman verilmiş qərarlar vardı ki, 4 ədəd Patriot bateriyası veriləcək, onun ikisi artıq Ukraynanın içindədir. İkisi də yaxın aylarda, payız aylarında Ukraynada qurulacaq. Yəni, bu çox əhəmiyyətli bir şeydir. O cümlədən, deməli, Almaniya hökuməti orta mənzilli hava hücumundan müdafiə sistemi vasitəsi olan iristeylərin sayını da 17-yə qaldırmaqla bağlı sifariş verib. Yəni, indiyə qədər 7 idi, onu 17 eləyəcəklər. O prosesdə gedir. O cümlədən ilin axırına qədər artıq 10 olacaq, daha 7-si də gənəl ilin ərzində çatdırılacaq Ukraynaya. Yəni, Ukraynanın hava hücumundan müdafiə sistemi bu qışa, elə bir ki, ötən qışda olduğundan 2,5 dəfə daha gücləndirilmiş vəziyyətdə olacaq. Paralel olaraq, F-16'ların istifadəsi ilə bağlı dayanmadan və yorulmadan iş gelir. F-16'ların istifadə edəcəyi müxtəlif modifikasiyalı raketlər, hava-hava, hava-yer raketləri hal-hazırda Ukraynaya verilir. Ən önəmli məsələlərdən biri Ukraynanın özünün silah istehsalını artırması ilə bağlıdır. Baxın, bir dənə rəqəm verəcəm sizə. 2023-cü ildə Ukraynanın daxili silah istehsalı 2022-ci ilə nəzərən 3 dəfə artıb. 2024-cü ildə hələlik 8 ayın yekunları var, amma bu 8 ayın yekunlarına görə proqnoz belədir ki, 2023-ə nəzərən də 3 dəfə artacaq. Başqa sözlə bilirsiniz, bu nə deməkdir? 2024-cü ildə 2022-ci ilə nisbətən 9 dəfə silah istehsalı artır Ukraynada. Ukrayna çox ciddi silah istehsalçısına çevrilir. Artıq bilirsiniz, məsələn, bir il bundan qabaq ən böyük problemi Ukraynanın nə idi? Bu 155 mm-lik top mərmiləri, artilleriya mərmiləri. İndi onu artıq özü də müstəqil istehsal edir. Çexiya ilə birgə də istehsal edir. Və özünün artıq o mərmi istehsalını bir ildə 300 min ədədə qaldırmaq niyyətindədir. Ukrayna, demək, ölkənin qərbində, Polşa, Rumuniya sərhədlərində, dağların altında, bunu çox yaxşı edirlər, çünki Rusiyanın raket atəşlərindən heç bir yer tam sığortalanmıyor hələ də, çox təəssüf ki, nə qədər gücləndirirsən gücləndir o hava hücumundan müdafiə sistemini, müəyyən raketlərin düşmə ehtimalı var. Ona görə də bu müasir zavodları ağıllı bir iş görərək dağların altında, yerin altında tikiblər və onlar çox ciddi silahlar istehsalına başlayır. Məsələn, ilin axırına qədər Ukrayna özünün iki tip orta mənzilli ballistik raketlərini artıq kütləvi şəkildə istifadə edə biləcək. Onların sınaqları keçib, özünü doğruldu. Mən ötən dəfə danışmışdım. Bu 8 milyardlıq ABŞ yardım paketinin 2,4 milyardı əsasən hərbi sənaye kompleksinə yardım, dəzgahlar, ehtiyac hissələri. Yəni, Ukraynanın özünün silah istehsalı üçün yardımdır. 2,4 milyard, böyük bir qüvvədir bu. Deməli, o müasir dəzgahlar, texnologiyalar verilir Ukraynaya və Ukrayna özü artıq silah istehsalını qurur. Daha öncədən, bilirsiniz, məsələn, özü yeriyən artilleriya qurğularını, Bogdanları istifadə edirlər, artırıblar onların istehsalatını, Neptun raketlərinin istehsalını artırıblar. Yəni, indi Ukrayna elə bir vəziyyətə gəlib çatıb ki, hətta hər hansı bir səbəbdən, müəyyən bir müddətə, müttəfiqlərindən
hərbi yardım almasa belə, daxili istehsalatı onun müəyyən bir müddətə qədər müqaviməti təşkil etməyə imkan verir. Bu çox yaxşı bir xəbərdir. Paralel olaraq Ukraynanın Avropada, NATO-da hazırlanan yeni ordu birləşmələri artıq müəyyən bir hissəsi qayıdıb gəlib, müəyyən bir hissəsi gəlməkdədir. Yeni, belə deyək, yıpranmamış, döyüşlərdə ağır itki verməmiş hərbi hissələr formalaşır və Ukrayna öz rezervlərini artırır. Biz Rusiya tərəfdə nə görürük? Biz Rusiya tərəfdə gördük ki, əvvəla böyük bir rezervləri yox idi. Amma olan rezervləri də, baxın, bir ucu Kaliningraddan, bir ucu Vladivostoka, Xabarovska qədər. Yəni, Rusiyanın o ən şərq bölgələrinə qədər. Hər yerdən 2 ayın ərzində toplayıb, Kursk cəbhəsinə 40 min toplayıblar rezerv qüvvə. Nə deməkdir bu? Bu o deməkdir ki, Rusiyanın ciddi rezervləri yoxdur. Haradansa mühüm bir hücum olsa Ukrayna tərəfdən, yenidən, məsələn, Kursk əməliyyatı kimi uğurlu əşk-hücum əməliyyatları ola bilər. Çünki Ukraynanın ciddi rezervləri var. Hələ Rusların bildiyi 14 briqada hazırdır Ukraynada. Döyüşə girməyib olar. Amma təbii ki, yəqin ki, Ukraynanın Rusiyanı bilmədiyi rezervləri də var. Və o cümlədən biz bilirik, Böyük Britaniyada, Polşada, başqa Avropa ölkələrində də yeni briqadalar formalaşır Ukrayna ordusu üçün. Ona görə də Ukraynanın resursları artır. Deməli, perspektivdə Ukraynanın hava hücumundan müdafiə sistemlərinin güclənməsi, F-16-ların nəhayət istifadəçi üçün zəminin yaranması ehtimalları artır. Yeni, yıpranmamış briqadaların döyüşə girmək imkanları artır. Və Ukraynanın, keçən dəfə demişdim, maliyyə ilə bağlı demək olar ki, yaxın ən azı bir il, il yarım üçün problemi yoxdur. Onlar həll olub. Müharibə uzansa, yenidən maliyyə problemi çıxa bilər ortalığa. Amma mənə elə gəlir ki, bu ilin sonu və gələn ilin ərzində artıq bu müharibənin taleyi həll olacaq. Və bu qədər müddət üçündə, belə deyək, Ukraynanın imkanları var artıq, maliyyələşmə artıq həll olub. Amma yeri gəlmişkən, tutaq ki, məsələn, Rusiya, o el arasında deyildiyi kimi, canını tutdu dişinə, uzatdı bu müharibəni. Rusiyanın da var axı potensialı. Məsələn, gələn il üçün rekord həddə hərbi büdcə ayırıblar. 145 milyard dollar. Təsəvvür edin, hələ bu 2024-cü ildə olduğundan da 25% artırırlar hərbi büdcəni 2025-ci il üçün. Və müharibədən əvvəlki büdcələr nə qədər? 57 milyard. Görün, 57 və 145. 3 dəfəyə yaxın müharibə illərində hərbi büdcəni artırırlar. Düzdür, bütün iqtisadiyyatları batır buna görə. Qazprom vaxtilə nəhəng bir dövlət içində dövlət idi, indi ən böyük xarici borcu olan şirkətə çevrilir, məsələn. O cümlədən bütün böyük şirkətlərinin vəziyyəti ağırdır Rusiyanın. Rusiya bir ildə xalqdan 100 milyard dollar əlavə vergilər toplayır. Yəni o hərbi xərclərin artması elə belə başa gəlmir. Hər cür ağla gələn gəlməyən vergiləri artırıblar, əhalini soymaqla məşğuldurlar. İnflyasiya artır və nəticə etibarilə əhali kasıblaşır, iqtisadiyyat çökür. Baxın, 600 min nəfərdən artıq hərbi itkiləri var. 600 min nəfərdən artıq ölən və ağır yaralanan. 700 min nəfər rəsmi rəqəmdir, hökumətin özünün qəbul edir. 700 min nəfər Rusiyanı tərk edib bu səfərbərlik zamanı. Yəni çağırışçı yaşında olan 700 min nəfər. Bunlar gənc adamlardır, ən məhsuldar adamlardır. Deməli, 700 min ölkəni tərk edib, 600 min artıq tələfat verilib. Daha təqribən 700 min də bu saat hələ ordudadır, Ukrayna savaşındadır. Üst-üstə 2 milyon nəfər əmək qüvvəsi Rusiya bazarından çıxarılıb. Üstə gəl o 2 milyonun üstünə yarım milyon da gəlin, çünki hərbi sənaye kompleksinə əlavə yarım milyon da işçi qüvvəsi gedir. Deməli, ölkənin real iqtisadiyyatı batıb əslində. Onlar heç işçi qüvvələri də yoxdur. Bugün onların o ümumi daxili məhsulunun artması, o istehlak bazarının canlı olması iki faktorun üzərindədir. Birincisi, çoxlu sayda, həmin o büdcə vəsaitlərinin hesabına tank, mərmi, raket və s. düzəldirlər. Və onlar gedib Ukrayna çöllərində məhv olur, amma onların hamısı statistikaya düşür ümumi daxili məhsula. İkincisi, həddindən artıq böyük miqdarda o savaşa cəlb elədikləri adamlara pul verirlər. O cümlədən yaralananlara, ölənlərə, onların ailələrinə böyük pullar verirlər. Rusiyanın təkcə bu məqsədlə xərclədiyi pullar 30 milyard dollardan bir ildə artıq. Təsəvvür edirsiniz, 30 milyard dollardan artıq. Ancaq müharibəyə cəlb elədiyi adamlara pul xərcləyir. Mən silahdan, ərzaqdan və s. danışmıram. Bütün bunların hamısı gedir o ailələrin biraz əllərinə pul düşür
Onlar da hücum çəkirlər mağazalara, marketlərə və nə baş verir? Deməli, tələb artmış olur və inflyasiya yaranmış. Deməli, ona görə də belə təəssürat var ki, axı əhalinin alıcılıq qabiliyyəti yüksəkdir. Rusiyada inkişaf var. Hamı nəsə alır, hamı nəsə tikməyə çalışır, tax ki, əllərində pul var insanların. O pul qan puludur. Həmin o milyondan artıq insanın bir qismi artıq ya ölüb, ya da deməli ağır yaralanıb, bir qismi bu gün savaşdadır. O insanların ailəsinə verilən o böyük miqdarda pullardır bazarda dönür. Bir də həmin o mərmiyə, tanka, nə bilim, zirehli texnika, raketə, təyyarəyə verilən pullardır ki, onlar rəqəmi böyüdür. Real iqtisadiyyatı böyütmür ki, heç kimin süfrəsi zəngin olmur ki, Rusiya çoxlu raket istehsal elədiyinə görə, çoxlu mərmi istehsal elədiyinə görə kiminsə həyatı yaxşılaşmır ki. Ona görə də Rusiya məhz iqtisadi baxımdan bütün o belə deyə imkanlarını tükədərək müharibəni uzatmağa start eləsə, o zaman Ukraynanın dostlarının da bu imkanları var. Məsələn, Financial Times-da çıxan son bir araşdırmada göstərilir ki, əgər Ukraynanın dostları, müttəfiqləri, yəni ABŞ, Avropa Birliyi və Böyük Britaniya ümumi daxili məhsullarının 0.26%-ini, təsəvvür elədiniz, 1% yox ha, 0.126%-ini səfərbər eləsələr, hər il Ukraynaya 150 milyard yardım edə bilərlər. Yəni, Rusiya ki, özü cəmi 145 milyard ayırmır, amma Ukraynanın özündə büdcəsi var axı. Ukraynada həm də, məsələn, o qədər pul verilmir ordu üçün. Ukraynada korrupsiya Rusiyadakı kimi deyil. 150 milyardı ödəmək Ukraynanın müttəfiqləri üçün o qədər asan bir şeydir ki, heç onu hiss eləməzlər. Ümumi daxili məhsulun 0.26%-i qədər. O hesablamada biraz da qabağa gedir. Çünki bilirsiniz, bəziləri belə ümid eləyirlər. Hərçənd ki, mən düşünmürəm ki, elə olacaq. Amma bəziləri ümid eləyirlər ki, məsələn, ABŞ-da Trump seçilsə, Ukrayna yardımlardan məhrum ola bilər. O zaman həmin, demək ki, müəllif professordur. Araşdırır ki, hətta ABŞ iştirak eləməsə bu prosesdə, Avropa Birliyi və Böyük Britaniya ümumi daxili məhsulunun bu dəfə artıq 48-ini, 0.48%-ini ayırsa, Ukraynanın qələbəsi üçün lazım olan vəsait olacaq. Təsəvvür edin, ABŞ-sız, təkcə Avropa Birliyi və Böyük Britaniya ümumi daxili məhsulun 1%-ini yox, 0.48%-i ilə Ukraynanın qələbəsini təmin edə bilər. Bir halda ki, Ukraynanın məğlubiyyəti, Rusiyanın qələbəsi, təkcə Ukraynanın yox, bütövlükdə qərbin məğlubiyyəti olar. Bir halda ki, Rusiyanın bu işğalçılıq müharibəsi dünya düzənini dəyişər, dünyadakı bütün diktatorlara və avtoritar rejimlərə ikinci nəfəs verər və bunu qərb bilir, o demokratik dünya bilir və onun qarşısını almaq üçün onun cəmisi ümumi daxili məhsulunun 0.26%-i qədər xərç çəkmək tələb olunursa, onu eləməzlər sizcə. Özünüz düşünün. Əlbəttə ki, eləyəcəklər. Ona görə də bu avtoritar rejimlərin Rusiyaya olan ümidləri özünü doğrultmayacaq. Rusiya hakimiyyəti, hazırki rejim Rusiyanın dövlət və xalq olaraq resurslarını tükədir boşuna. Amma insan faktoru da tükənəcək, iqtisadi faktoru da tükənəcək və sonunda da Rusiya bu müharibədən, məğlubiyyətdən xilas ola bilməyəcək. Dəyərli izləyicilər, lütfən yayını bəyənin və paylaşın. Əli bəy, sizin ötən həftə Böyük Britaniyanın çox məşhur ekonomist qəzetində çıxan məqaləniz dünyada böyük rezonans yaratdı. Ekonomist qəzeti özünün 27 milyonluq Twitterindəki X platformasında yazını 5 dəfə paylaşdı. Çoxlu başqa saytlar da yazınızı paylaşdılar. Aşbağdakı son müzakirələrdə Aşbağın Azərbaycan üzrə xüsusi nümayəndəsi Liz Kristofferson Azərbaycanda keçirilmiş 1 sentyabr parlament seçkilərinin azad və ədalətli olmamasını həm Azərbaycanın aparıcı müxalifət partiyası olan AXCP-nin seçkilərə qatılmaması və seçkinin gerçək rəqabət olmadan keçirilməsi ilə əsaslandırıb. Deyə bilərikmi ki, Azərbaycanda müxalifət, onun aparıcı qüvvəsi olan AXCP ətrafındakı informasiya blokadası yarıla bilib və artıq mövqeyini dünyaya çatdıra bilir? Qəlimət bəy, haqlısınız. Ötən həftə Ekonomist qəzetindəki məqaləm mənim özüm üçün də təcrübəli oldu ki, həddindən artıq çox geniş yayıldı bütün dünyada.
nəinki ekonomistin özünün sosial şəbəkə hesablarında çox təkrar-təkrar paylaşıldı. Böyük Britaniyanın, İspaniyanın, hətta Pakistanın bir çox saytları bu məqaləni təkrar-təkrar çap elədilər. Almaniya mətbuatında da çap olundu. Demək, ən vacibi mənim üçün açığı həmin məqalənin beynəlxalq iqlim fəallarının saytında çap olunmaq oldu. Çünki mənim bu məqaləmdə bilirsiniz ki, məhz COP29-u bu beynəlxalq ekologiya konferansını, iqlim konferansını həm də insan haqları ilə bağlı məsələyə çevirmək, insan haqlarını gündəmə gətirmək, bu COP29-un ölkədəki siyasi məhbusları arxa plana keçirməsinə imkan verməmək çağırışı idi və iqlim fəallarının da bu çağırışı qəbul etməsi, onların təkrar-təkrar həmin bu yazını çap eləməsi məndə bir ümid yaradır ki, bizim mesajımız dünyaya çatır. Eyni zamanda sizin də vurguladığınız kimi Avropa Şurası Parlament Assambleyasındakı müzakirələrdə xüsusi olaraq Azərbaycan üzrə məruzəçinin seçkilərə qiymət verən zaman yenə də Azərbaycanın aparıcı müxalifət partiyası olan Xalq Cəbhəsinin mövqeyinə istinad eləməsi və oradakı çıxışlarda faktiki bizim argumentlərimizin istifadə olunması və ən vacibi sonda məhz siyasi partiyalar haqqında qanunun da dəyişdirilməsinin AŞPA tərəfindən tələb olunması. Yəni biz bilirik ki, məsələn, vətəndaş cəmiyyətinə və mətbuata hər zaman beynəlxalq təşkilatların münasibəti həssas olur. Biz bunu bilirik. Amma indi artıq biz ona nail olmuşuq ki, siyasi partiyalara təzyiqlər də eyni dərəcədə qınanılır, mühakimə olunur və necə ki, azad mətbuatla bağlı, QHT-lərlə bağlı qanunun dəyişdirilməsi tələb olunur. Eləcə də siyasi partiyalarla bağlı qanunun dəyişdirilməsi tələb olunur. Siyasi müxalifətə represiyalar pislənilir. Beləliklə, biz əlbəttə ki, dünyanın gündəminə gətirə bilmişik Azərbaycan müxalifətinin konkret olaraq Xalq Cəbhəsi partiyasının vəziyyətini. Bilirsiniz, burada yəqin ki, həmin o fizika qanunu öz işini görür, təsirin əks təsirə bərabər olması ilə bağlı. Hakimiyyət bizi çox sıxdıqca, istər-istəməz, belə də ifadə var, yayı nə qədər çox sıxsan, o qədər bərk açılar. Hakimiyyət bizi həddindən artıq çox sıxışdırır. Hamı görür ki, Xalq Cəbhəsinə qarşı bu, deməli, yeni qanundan istifadə olunur. Siyasi partiyalar haqqında qanundan. Xalq Cəbhəsinə qarşı iki məhkəmə prosesi davam edir, həm də ortada heç nə olmuyor onu ya. Qurultay keçirilməsinə yer gəlmişən Xalq Cəbhəsinin yer verilmir. Bir tərəfdən məhz hökumətin nazirliyi, Ədliyyə Nazirliyi deyir ki, siz gərək yeni nizamnamə qəbul edəsiniz, bunun üçün də növbədəcənar qurultaya getməlisiniz. Biz deyirik ki, yaxşı, bunun növbəti qurultayda qəbul edəsək olmaz. Yox, mütləq indi dəyişməlidir. Biz tələsik 3 ayın ərzində qurultay hazırlayırıq. Bütün ölkə boyu konferanslar keçirdirik. Müraciət edirik ki, indi yaxşı, imkan yaradın qanunda, özünüzün dünən yox sırağa gün yazdığınız, hələ mürəkkəbi qurumamış yeni qanunda yazmışsınız ki, dövlət orqanlarının borcudur siyasi partiyalara bərabər şərait yaratmağa. İndi bizə zal ayırın, ayırmırlar. Bunu da bütün dünya görür. Mənim ətrafımdakı bu məhkəmə, uydurma məhkəmə prosesində bütün dünya görür. Bütün bunların hamısı bizə diqqəti artırır. Həmin vaxt onu vurgulamaq istəyirdim, o təsirin, əks təsiri də böyütməsi prosesi baş verir. Bizim üzərimizə hökumət çox bərk və qərəzli gəldiyi üçün dünyanın da marağı yaranır ki, nə ilə bağlıdır ki, niyə məhz Xalq Cəbhəsinə, niyə Xalq Cəbhəsinin sədrinə qarşı belə qərəzli münasibət var? Ona görə də baxın, burada söhbət təkcə məsələn AŞPA deputatlarından getmir ki, təkcə ekonomist qəzetindən getmir ki, burada. Söhbət burada həm də BBC-dən gedir, Deutsche Welle Alman dalğasından gedir, Estoniya mətbuatından gedir, Rusiya demokratlarının Novaya qəzetasından söhbət gedir, Fransız radiosundan söhbət gedir. Burada deməli azadlıq ümumdünya xidmətindən söhbət gedir. Onun üzərində beynəlxalq nüfuzlu kütləvi informasiya vasitələri son 2 ayda bizə qarşı olan təzyiqlərdən yazıblar. Əlbəttə ki, bu hakimiyyətin bizə qarşı o qəddar, qərəzli münasibəti ilə həm də bağlıdır. Həm də onunla bağlıdır ki, onlar da görürlər. Bütün dünya indi Azərbaycanı izləyir. Biz bu söhbət əsnasında xüsusilə AŞPA-dakı müzakirələri danışan zaman qeyd elədi ki, nə qədər məlumatlı var. Azərbaycanı izləyirlər və onlar görürlər ki, bu qeyri-bərabər vəziyyətdə 300 nəfərdən artıq siyasi məhbusun olduğu, işgəncənin dövlət siyasətinə çevrildiyi, işgəncənin hətta şəxsən mənə qarşı da tətbiq olunduğu bir ölkədə bir müxalifət təşkilatı var ki,
O, hər fürsətdə öz kütləvliyini nümayiş etdirə bilir. Və bu qədər təzyiqlərdən, bu qədər məhrumiyyətlərdən, bu qədər həbslərdən sonra, hər cür maliyyə imkanından məhrum ediləndən sonra, hətta bank hesab açmasına belə imkan verilməyəndən sonra, heç bir media imkanlarda olmaya, yenə də meydanları doldurmağa hazırdır. Hökumət də bunu bilir, qorxusundan həmin təşkilatının üzünə meydanları qapadıb. Bu da öz təsirini göstərir. Yəni, bir tərəfdən bizim apardığımız o rəşadətli mübarizə, o minimal imkanlardan, sosial şəbəkələrdən axıra qədər istifadə eləməyimiz, hər bir balaca bir fürsətdən istifadə edib onu Azərbaycan hakimiyyətinin ifşa prosesinə çevirə bilməyimiz, o bir tərəfdən də hökumətin bizə olan qərəzi və qəddarlığı Azərbaycan xalq cəbhəsinə münasibəti dəyişir. Bəli, məhz bunun belə olmaması üçün Azərbaycan hakimiyyəti görür, nə qədər tədbir görür. 2006-cı ildən mən ölkəni tərk edə bilmirəm. Siz bilirsiniz, mənim sərbəst şəkildə xarici ölkələr gəzmə imkanım olsa nə qədər ölkə üçün, demokratik proses üçün önəmli görüşlər keçirilərəm, hansı əlaqələr yaradaram, Azərbaycana necə diqqəti cəlb edə bilərəm. Mən hələ 2005-ci ildə bunu eləyirdim. Bir ilin ərzində 10 ölkəyə səfər etmişdim mən 2005-ci ildə. İndi də mən bunu eləyə bilərəm və indi görürsünüz ki, əgər burada oturduğum halda dünyanın ən nüfuzlu mətbuat orqanında məqaləm çap olunursa, yəqin ki, gedib daha ciddi əlaqələr yarada bilərəm. Ona görə bu imkanı məndən alıblar. Ofisimiz olsa, normal fəaliyyət imkanımız olsa, banka hesabımız olsa, biz də normal maliyyələşsək, görün, təsəvvür edin, biz nələrə nail ola bilərik. Bir anlıq təsəvvür edin ki, indi mənim 4 il bundan qabaq olduğu kimi canlı, məqamında, gündəmə uyğun olaraq sürətlə istədiyim vaxt canlı yayım eləmək imkanlarım olsaydı, daha böyük tirajımız olmazdı mı? Baxın, düzdür, indi sağ olun, həm deməli YouTube kanallarının dəstəyi ilə, həm xalqımızın dəstəyi ilə təşəkkür edirəm ki, paylaşırsınız, müzakirələrə qatılırsınız və bizim tirajımızın düşməsinə imkan vermirsiniz. Amma axı bu imkandan da mənim məhrum ediblər. Görün, ölkənin içində də mənim hamilə bərabər imkanım yoxdur. İnternetdən 4 ildir ki, mən məhrum edilmişəm. Yalnız müsahibələrim öncədən deməli çəkilir və saatlar sonra, bəlkə də o saatların ərzində hansısa hadisələr baş verir, mən onları şərh eləyə bilmirəm, o barədə danışa bilmirəm. Saatlar sonra deməli müəyyən o texniki prosedurlardan keçir və ondan sonra sizə təqdim olur. Demək, bunların hamısı bizim imkanlarımızı məhdudlaşdırır, bizim bu əlimizi, qolumuzu, dilimizi bağlamaqdır bunların hamısı. Hökumət bunların hamısını niyə görə eləmişdi? Biz Azərbaycan hakimiyyətinin blokadasını yara bilməyək. Biz həqiqətləri dünyaya çatdıra bilməyək. Və çox şükürlər olsun ki, əksi baş verdi. Biz bu məhdud imkanlarla demək olar ki, artıq bu blokadanı yarmışıq. Bəli, mütləq söhbət ondan getmir ki, demək, hər həftə, hər ay hansısa bizim yazılarımız olsun, bizdən müsahibələr olsun, bizim haqqımızda yazılsın. Artıq dünya, demokratik dünya bizim danışdığımız dillə danışır. Siz bunu hiss eləmirsiniz. Siz oxuyun dünya siyasətçilərinin Azərbaycanla bağlı mövqeyini, görəcəksiniz ki, onlar artıq bizim illərdir danışdığımız dili məqbul bilirlər, onu mənimsəyirlər. Onlar da eyni fikirləri deyirlər. Bizim seçkilərlə bağlı, insan haqları ilə bağlı, ölkənin idarə edilməsi ilə bağlı. Tənqidi ritorikamız artıq bütün dünya tərəfindən qəbul edilir. Bax, ən çox, ən vacib budur. Bəli, biz o informasiya blokadasını dağıda bilmişik. Biz dünyanın diqqətini Azərbaycana cəlb eləyə bilmişik. O cümlədən COP29-un bir imic yuma prosesinə çevrilməsinin xeyli dərəcədə qarşısını almışıq. Hələ qarşıda yenə də müddət var ki, o zamana da qədər də işləyəcəyik. Bəli, COP29 Azərbaycandakı avtoritar rejimin imicini yuma layihəsinə çevrilməməlidir. Heç bir özünə hörmət eləyən demokrat, siyasətçi, hüquq müdafiəçisi, iqlim fəalı, jurnalist Azərbaycana gəlib heç nə olmamış kimi o 300 nəfərdən artıq məhbusu görməməzliyə vurub sadəcə iqlim müzakirələrinə qatıla bilməz. Gələcəksənsə Azərbaycana siyasi məhbusları mövzusunu mütləq xatırlayacaqsan, bu ölkədə seçkilərin saxtalaşdırıldığını mütləq xatırlayacaqsan, bu ölkədə işgəncə və korrupsiyanın dövlət siyasətinə çevrildiyini mütləq xatırlayacaqsan, bütün bunların hamısını deyəcəksən, ölkədə fundamental azadlıqların olmadığını deyəcəksən, hə ondan sonra istəsən ürəyindən keçsən neft pullarının hesabına Bakının küçələrinin, binalarının, meydanlarının abadlaşdırıldığını da yazarsan. Azərbaycan hakimiyyətinin adalardan, bir sıra kasıb ölkələrdən nümayəndə heyətlərinin gəlməsini maliyyələşdirməsini də istəsən yazarsan. Amma məsələləri qarışdırmayacaqsan bir-birinə. Başa düşəcəksən ki,
O COP29-a çəkilən xərcdir. O dünya ölkələrinin 140 ölkəyə çəkilən böyük xərcdir. Dünyanın hər yerinə pul paylayırlar. Bunun hamısı humanizm göstəricisi deyil. Bunun hamısı imic təmizləmək göstəricisidir. Çünki Azərbaycan hakimiyyəti artıq başa düşür ki, vəziyyəti pisdir. Onu bütün dünyada başlayıblar olduğu kimi tanımağa. Onun repressiv mahiyyətində, korrupsiyoner mahiyyətində, azgöz mahiyyətində hamı bilir artıq. Ona görə də çoxlu pul xərcləməklə, ehtiyacı olana olmayana pul paylamaqla, COP29-da bədxərclik eləməklə, o ildə 2 dəfə mərkəzi yolların asfaltlarını, bina fasadlarını dəyişməklə, velosiped yolları ilə, bunların hamısı o patyom üçün kəndləri salmaqdır. Bilirsiniz nədir bu? Yəni, gözdən pərdə asmaqdır, inkişaf görüntüsü yaratmaqdır. Artıq bu şeylərlə dünyanı aldatmaq mümkün olmayacaq. Bu mənada mən tamamilə sizinlə razıyam ki, bəli, biz Azərbaycan müxalifəti olaraq artıq o informasiya blokadasını yara bilmişik, əsas mesajlarımızı dünyaya çatdıra bilmişik və bundan sonra da yəqin artıq Azərbaycanın informasiya blokadasında saxlamaq mümkün olmayacaq. Beləliklə, dəyərli izləyicilər, Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimli ilə növbəti söhbətimiz başa çatdı. Lütfən bizdən ayrılmadan öncə yayını bəyənin, paylaşın, kanalımıza abunə olun və əlbəttə salamat qalın.